Mən sizdən bir xahişim var, zalda əyləşənlər, əsgərlər, bizim ehtiyac iclaslarımız, müddəhir, zərər çəkmiş təkilərini, tam sakitlərə əyləşdirdim, hamımızdan qarşıq. Sonra, mən vəziyyət ifadəsindən başlamakta da var, mən sizdən bir xahişim var, sizin o hansı qollarınız, hesab edirsiniz, məhkəmə zalda gəlib əyləşsiniz, qarşıza baxsın. Həmin şəxslərin siyasi məhkəməyə təqdim edir. Əgər onlar çox qurularsa, sahib qurularsa, çox qurularsa, onlar bir dənəmin tamamı olaraq dəyişəli fizikaları və hesab edir ki, deməli, o Bakı şəhər məhkəməsində dəqiqət prosesi ona güvənə görə bizə belə bir qərar qəbul edir ki, kim istəyirsə, kim açıb baxılanda bunlar məhkəmə zalında əyləşsinlər və prosesə baxsınlar. İctimaiyyəti nümayəndələr buraxılacaq, ictimai təşkilatlardan kimlərə arzular buraxılacaq və sizin kimlərə arzu edirsiniz, həmin şəxslər zara buraxılacaq. Oturub sizin ifadələrinizə qulaq asacaq. Hamı aydın oldu, dediyim üçün. Buyur. Bu zalda olacaq. İndi baxaq, görək ki, hansı zala biz keçirəcəyik. Hələ ki, burada bax, işimizi apararaq. Siz kimi xətri istəyirsə, məhkəmə iclasına dəvət elətdirin, gəlib otursunlar, ictimai nümayəndələrin otursunlar, o rüsullar da qoyarım, əlavə rüsullar. Ütəmin 100 nəfər olsa, mənim də gəlbə səhə biləz də onlar? Mənimdə 100 nəfər çıxışa bilməz. 80-100 nəfər çıxışacaq. Qabağda iki riyyət qoyarım, belə. Ortadan iki riyyət qoyarım, arxadan iki riyyət qoyarım. Mən heç elini bilirəm. Gündən günə aydın olur ki, hansı təhlükələr başlayır. Yoxlar, 1 milyon qaşqının taleyi var burada. Onlar da gəlib qulaq asılır. Siz hala desiniz baxaq, təxmini? Mənim onun günləri, dövlət, xalq, harada maraqlıdır ki, millətin xaini, satqını iddiam olunur, millətin geniş kütləsi, demokratiya prinsipini zeyləsin, onu... Eqlazım yox, harada hesab edirsiniz ki, baxmaq yoxdur. Məndən olsa, bunu yerləşdirməkdən ödər, deyin insana. Mən zarafat edə bilər, ona görə ki... Valla, mənim hesabım... Mən məhkəməyə baxıram, mən deyil sarayla mənim alışıram. Yox, mən sizə, siz məndən soruşursunuz. Yerləşməkdən ötə cizəsiz klubu, budur bax. 10 addımlarım da bura. Cizəsiz klubunu əgər bizə deyəsələr, mən onu etkazlarımlar, heç bir təzikdə də mən hiss eləmirəm, özüm-özümdə. Və mən gənə izah edirəm ki, 100 adam burada əyləşəndə, onlar konvert sunurlar, deməli, hər dəyişəcəklər. Deməli, hər bir adam istədiyi vaxtı, sayın 5 qomun varsa, bir 2 qomun əyləşəcək, sabah 3 qomun, o bir 2 qomun. O birisində elə, o birisində elə, o birisində elə. Üstəgəl 40-50 təşkilatdan məhvizə vəsələtlər var. Həmin təşkilatında bir müəllimlərin 2-3-4 nəfər, 2-3 nəfər hələyə yerləşdirəcək. İndi hesab edəsək, bir görəsək, bəlkə gəncək prosesində keçirməsələr, oranın zalı çox böyük, genişdir, yaxşıdır. Orada təxminən 3-4 zala tutur, o da mənə deyilir. Sonra mən bir vəsadətim var, hürmət başlıyor. Hələ bir ifadə yox, ifadəyə görə deyilir, iş başlamamışdan, sözsüz ki, bu 88-in prim qafağı gedir və bu epizod şərə şərtləşmişik və ona görə də zərər keçən Əhmədovun bu epizodda heç bir maraq olmadığı üçün və burada da dövlət sirrləri olduğu üçün mən xoşum günləri onun nəzərə alıb, mənim ifadəmdə zaldışlaşırıq. Olar mənim üçün? Bakın, fikir. Məhkəmə qədməcəsini gəlmiş. Vəkillər. İtiraz etmirik bizi vərməyə, fəsad etmirik. Təmin olsun. Təmin olsun. Sizin bəri başını çarşıq bizim yanımızda çalışmaq istəyir. Mənə bu işi, bu epizodu ona nə ağırlığa, nə yücün var. Amma buna dövlət olduğu üçün mənim anam, məni doğan tap qadın bura bıraxılmışsın. Həyat yoldaşı, balam bura bıraxılmış. Bıraxacaqmış. Yox da, indi bu qapalıdır, mən də qabul edeyim. Yaxşı olsun. Ama... Vəkil Əhmədov, bu fikir içində. Demək, ayaq bunu zəhmət olmasa. Deməli, Rəhim Qaziyev əsarət qaldırır, ifadəsində qalır. İfadəsini bunun əsaslandırır ki, nə qədər ki, birinci epizodda, yəni, dövlət əmlakının kübün qalınması epizodunda
Şuşa, Laçın işğal olması epizodlarına toplanmıyor, yani müzakirə olunmuyor. Ve bu proses kapalıdır, hemen epizod kapalıdır. Ve buna göre de xahiş edir ki, imkan varsa Vəkil Əhmədov bu epizodda iştirakçı olmadığına göre, bu epizodun onun heç bir əlaqəsi olmadığına göre, onsuz varmış. Buyurun, siz şimdi məhkəmə kollegiyasına mənim etiraz əzəmi düzgün hesab edilmiş olmalı. İkinci Rəhim Qazif, məndən niyə qorxur, mən zərər səhmiş şəxsəm. Niyə məndən qorxur? Burada mənim ona iddiam yox, bir şey yox. Mənim ona tələbim yox. Söhbət o tələbini getmir, məhkəm. Zərər səhmişəm, mənim məhkəmə zamanı ixtiyarınız yoxdur ki, 368 maddə əsasən mənim məhkəmə zamanı da kənarlaşdırır. Axıra günü kəmək baxacaq. Sən yaxşı bir maddə var, dəqiqə o maddə açsın onu. Bəli, o maddə olmasın, nasıl yaradır bizdə hakimiyyətini? Yox, hələ o işlərə bax. Bizdə verdiyimiz canda heç müraciəti, xalqın müraciətidir. Siz nəzərə almırsınız. Siz şəxsi dostluğa yönəlirsiniz. Amma burada durursun. Burada durursun, bir cinayətkar məhkəmə zalından kənarlaşmaq istəyirmi? Xalqın burada, xalqın burada. Taxta, hüquqi taxtalanıbdır. Vətəni gedibdir. Bunun mədəniyyəti pozulubdur. Bunun 99% müəllim olan, hərbi təhsili olmayan, hərbi ixtisası bilməyən Rəhim Qazıyevin sənin vətənin var, hə? Sənin vətənin var, alça! Səlam, gəlişim, qabaqlayıb açmaq istəyəm rəyəm. Bu şəxs Ermənistanda olan müəyyən dairələrin əlaqəli adamdır. Bunun, üzr istəyirəm, xakirəm, çox dirək edir onu. Xahiş edin, burası sözümə. Bu adam, deməli bu adam, bu saat 9 iyunda Laçından gedib Ermənistana, gedib Stavropola, oradan Moskvaya, oradan da Laçına qayıb 9 iyunda Laçında Kürt dövləti elan edən Vəkil Mustafayevin əlində başlayıbək ki, alətdir. Mən bunu səsumut edəyəm burada. Və bu adamın, xahiş edin, Azərbaycan Müdafiə Ordusunun məxfi sənədləri varsa, Azərbaycan Ordusunun silahının təhkimini aid müəyyən sənədləri varsa, niyə bunu Vəkil bu, Vəkil Mustafayev bilib Vəkil Mustafayevə ötürməlidir, hansı səbəbə görə? Mən bunu başlamadım, mən deyim. Mən sizlər bir dəqiqə, elə mənim fikrimi tanımadım. Oysa, niyə? Siz mənim fikirlərimi demək, siz mənim yeminə qədər qəbul edin. Bu epizod, yəni yarımdır. Biz bunu müzakirə edib qutaracaq. Günün ikinci yarısında sizi də mən məhkəmə prosesinə buraxacaq. Onun üçün... Əhmədov, Şuşa Laçının məsələsi. Mənim haqlı tələbim, məsələ salonda, mən qolumu xayiş edim gəlməyəm. Bir dəqiqə də, sən indi mənə qurabarsın. Əhmədov, mənim sənə xayiş edim ki, insan kimi xayiş edim. Məsələnin vəsadətin hansı əyridir, mən o deyirəm o vəsadət əyridir. Hansı üzü deyirəm o üzü. Hazır ki vəziyyətdə... Məsələ qalıyacaqsa mənim etirazım. Etirazı müzakirələmişdə, bir müzakirə. Yaxşı yaxşı. İndi sən xahişim odur ki, onu biz kollegiya kütüb tərkibi etiraz vermişsən, biz onu müzakirə edib sənə cavab vermişik. İndi sizdən bir xahişimiz odur ki, demək yarım gün, çünki doğrudan da dövlət sivrinin əsərləri əlaqədə olan sənədə, bunun Laçınla Şuşanın heç bir əlaqəsi yoxdur. Bu yalnız silahların alınması, satılması, gətirilməsi, qoyulması, bunun da sizin işin əlaqəsi olmadı mı görə? Xahişim odur ki, yarım gün bizə icazə. Zalıq təkcə. Mənim üstümə gələn silahlar, burada rəhmin nə olur? Əkşi. Əkşi. Valla, heç də tahtalamaz. Heç yerdə getmirsən. Get səni göndərən yanına. Ged ora. Qulaqla qoysa, Amir Qafasovuna Rus qorxu. Həh, həh, Fevralın 28-ində bugün haqqında izahat verdiyim Şirayət Məcəbəsinin 88-ci bəndi verilmişim. Ona əsasən qardaşlara göstərəcəm. Qərarın 8-ci bəndinin 76-77 siz üzr istəyirəm, əlləmək. Mən o iddianaməni o qədər başayaq yazmışlar ki, o ki, sübutların qiymətləndirilməsi qərarı var. Əsasən mən ona görə yazdım, bu qərarda da mən istəyirsiniz, mən onu sizə verim. Dedikcə verəsin. Yox, saatin növrələmişim, hə? Bir dəqiqə. Qərarın 8-ci bəndinin 76, 77, 78, 79, 80, 81, 86, 87, 88, 89-cu abzaslarında Rəhim Qazıyevin müdafiə naziri işlədiyi müddəti 3 halda
25 milyon rubl, daha doğrusu 25.03.92 tarihte 3 milyon rubl, 31.03. ay 92. tarihte 2 milyon rubl, 29.07.92 tarihte 20 milyon rubl nakd pul tədarük hesabı ilə almaq məqsədini götürərək mənimsənməsi, prezidentin göstərişi və Nazirlər Kabinetinin sərəncamı ilə xüsusi məqsədlər üçün Müdafiə Nazirliyinə Müdafiə Nazirliyinə Maliyyə İdarəsinə Milli Bank tərəfindən verilmiş 500 min ABŞ dollarını təhdər hesabı ilə Mavini Baba Nəzərliyə verdirərək onu mənimsəməsi hallarını aşkar edərək Cinayət Məcəlləsinin 88-ci rim maddəsinə əsasən ittiham verir. Cinayət işində olan material sənəd, əmir, sərəncamlara, şahid ifadələrinə əsasən verilən ittihama qarşı aşağıdakıları göstərməyə zərur hesab edilir. İstintaq qrupu, onun rəhbəri Məcid Xasiyev 51 cildli üzrə özbəri tərəfindən yığılmış sənəd materialları, şahid ifadələrini, Müdafiə Nazirliyinin yarandığı mövcud şəraiti, onun malik olduğu imkanları, indi cinayətkar elan edilmiş Rəhim Qazivin və başqalarının Müdafiə Nazirliyinin, onun silahlı qüvvələrinin maddi texniki bazasının yararı müdafiə qabiliyyətinə malik olması üçün gördükləri təcrüb olunmaz işləri çox yumuşaq desək, həyatsızlıq edərək görmək istənilir qərəzli məqsədlər. İttihamnamənin 3-cü səhifəsində cil 1, iş vərəqi 128, cil 14, iş vərəqi 112-114, cil 36, iş vərəqi 129-135-də olan sənədlərə istinad edilərək qeyd edilir ki, Respublika Prezidentinin 05.09.91 tarixli 334 nömrəli fərmanı ilə Müdafiə Nazirliyi təşkil olunduqdan 09.10.91 ildə Respublika Silahlı Qüvvələri haqqında qanunu qəbul olunduqdan sonra Müdafiə Nazirliyinin 19-11 ay 91-ci il 03 nömrəli əmri ilə Şuşa rayonunun ərazi özü müdafiə batalyonu yaradılmış və 22 yanvar 1992-ci il tarixli 07 nömrəli əmri ilə həmin batalyonlara hərbi hissə kimi 816 nömrəli verilmişdir. Müdafiə Nazirliyinin 01-02 fevral 1992 il tarixli 12-014 nömrəli əmirləri ilə şəxsi heyəti 109 nəfərdən ibarət təşkil olunmuş Azərbaycan Qarabağı Könüllü Müdafiə Dəstəsi kimi 1 fevral 1992 ildə qeydə alınmışdır. Cil 14, iş vərəqi 115-116, bir də 154. Daha sonra Müdafiə Nazirliyinin 12.02.92 tarixli 015 nömrəli əmri ilə 37 nəfər, 11-13 fevral 1992 il tarixli əlavə siyahı üzrə 139 nəfər, 17.02.92 tarixli 026 nömrəli əmirlə 81 nəfər, 18.02.92 tarixli 028 nömrəli əmirlə 10 nəfər, 04.03.92 tarixli 053 nömrəli əmirlə 104 nəfər, 16 mart 92-ci il tarixli 160 nömrəli əmrlə 65 nəfər, 04-05-92-ci il tarixli əmrlə 33 nəfər əlavə
Siyahlar üzrə Azərbaycan Qarabağı Könüllü Özünün Müdafiə Dəstəsi şəxsi heyəti sayı 700 nəfərdən ibarət olmaqla artırılıb komplektləşdirilmişdir. Cilt 14, iş vərəqi 116-127, 205-207, 209-222 həmin dəstə hərbi hissə kimi Müdafiə Nazirliyi tərəfindən mal yerləşdirilərək ərzaq, paltar, silah və sürsatla texnika ilə təmin olmuşdur. Respublika Prezidentinin İttihamnaməni təhqiq edirsiniz, yoxsa? Yox, iddianamədə olanı mən sizə. Sonra izah edirsiniz. Bəli. Respublika Prezidentinin 05-09-91-ci il tarixli 334 nömrəli fərmanı ilə Müdafiə Nazirliyi yaradı. Mən izah edirəm. Ağlı Sadı 09-10-91-ci il tarixli qərarı ilə Silahlı Qüvvələr haqqında qanun qəbul edilir və keçmiş SSR-nin Respublika ərazisində yerləşən hərbi hissələrinin əmlakını birləşdirərək onu Azərbaycan dövlətinin əmlakı elan edir. Eyni zamanda Respublika hökumətinə tapşırır ki, bu əmlakın həmin hərbi hissələrdən alınıb Müdafiə Nazirliyinə, müdafiə sərəncamına verilməsi üçün zəruri tədbirlər görür. Mən sual vermək istərdim. İstər Ağlı Sovetin qeyd olunan qərarının, istərsə də Prezidentin fərmanının qarşıya qoyduğu tələblər Respublika hökuməti tərəfindən həyata keçirilibmi? Mən Müdafiə Naziri olan günə, yəni 17-03-92-ci il tarixinə kimi Müdafiə Nazirinə Ali Hərbi Komandanlar Hərbi Məktəbi və bir də ki, Şırx ərazisində tamamilə yararsız hala salınmış hərbi şəhərcikdən əlavə hər hansı hərbi hissə və ya onun əmlakı Respublika hökuməti tərəfindən rəsmi ya qeyri-rəsmi qaydada alınıb verilib. Nə üçün cinayət işinə daxil edilən bu sənədlərdə nəzərdə tutulan əməli işlərin müvafiq dövlət orqanları tərəfindən həyata keçirilməsinin səbəblərini istintaq qrupu araşdırmağı lazım bilmək. Sonra İttihamnamənin istinad etdiyim hissəsində İstintaq Qrupu Müdafiə Nazirliyini yuxarıda qeyd etdiyim 19-11-91-ci tarixli soruş nömrəli 22-01-92-ci tarixli 07 nömrəli 02-02-92-ci tarixli 12 nömrəli 014 nömrəli 12-02-90-cı il 015 nömrəli 053 nömrəli 16-03-90-cı tarixli 160 nömrəli əmrlərinin əsasən könüllü dəstələrinin bazasında ərazi müdafiə batalyonlarının ərazimizi müdafiə etmək məqsədi ilə yarandığını, onlara hərbi hissə nömrəli verildiyini və silah sürsatla təmin olunduğunu iddia edir. Əgər belə isə, bəs nə üçün? İstintaq qrupu sorğu vasitəsilə Müdafiə Nazirliyinin Silahlanma İdarəsindən qeyd etdiyi əmrlərə əsasən yaradılan hərbi hissələrə batalyon üçün müvafiq ştat strukturuna uyğun onlara nə qədər silah, sürsat verilməsi barədə rəsmi sənəd alıb cinayət işi materiallarına əlavə edilməyir. Doğrudan mı istintaq qrupu hesab edir ki, ancaq Müdafiə Nazirinin əmri ilə kağız üzərində yaranmış bu hərbi hissələr tam təmin edilmiş ya da heç olmasa minimum səviyyədə müdafiə qabiliyyətinə malik birləşmələrdir. Mən ancaq ilk anda adi acizi silahların təşkil edilən hərbi hissələrin şəxsi heyətinin təmin edilməsini nəzərdə tutar. Lakin istintaq orqanı yaxşı dərk edir ki, bu hissələr təkcə adi atıcı silahlarla deyil, zirehli texnika, artilleriya, rabitə,
müdafiə istehsalının qurulması üçün zəruri hərbi əmlaka heç olmasa sülh dövrünün ştat strukturuna müvafiq olaraq təmin edildikdən sonra onların müdafiə qabiliyyətli olub-olmamasını, cinayət edib-etməməsini tədqiq etmiş olardır. Necə olur ki, bütün bu faktlar nəzərə alınmır. Müdafiə Nazirliyi, onun silahlı qüvvələri, tam struktura, döyüş dəyərli görmüş hərbi hissələrə, kifayət qədər maddi təqib bazaya, malik, vahid, keçici bir mekanizm kimi qabul edir. Mən müdafiə naziri təyin olunduğum dövrdə nazirliyin nəinki maddi texniki bazası, peşəkar kadrlardan ibarət strukturu, silahı, sursatı, zirehli texnikası, artilleriyası, rabitəsi, nəqliyyatı, hətta müstəqil inzibatı binası yoxdur. Hətta onların yaradılması üçün fəaliyyət istiqamətində müəyyən edən istər nizamnamə, istər əsasnamə, maliyyə əməliyyatlarının aparılması üçün qanunlu aktlar belə yoxdur. Və heç kim tərəfindən də işlənib hazırlanmadı. Lakin 1340 km ərazi boyunca artıq 4 ildən bəri torpaqlarımızın işğal edilməsi məqsədilə elan edilməlik müharibə el oğullarımızı viranə qoymaqdayıdır. Torpağımızda gedək işğalçı elan edilməmiş müharibə ilə yanaşır, SSR-nin dağılmasından, Respublika dövlət strukturunun iflis vəziyyətindən istifadə edən, keçmiş SSR-i silahlı qüvvələrinin Azərbaycan ərazisində yerləşmiş ordu hissələrinin komandanlığı, zabit və əsgər heyəti heç nədən çəkinmədən tabəçiliklərində olan hərbi əmlakı gecə-gündüz Rusiya Federasiyası ərazisində daşıyır, daşınması mümkün olmayanları məhv edir, stasionar hərbi obyekt və qurğuları qarabalıqlara viranəliyə çevirir. Yəqin hamının gözü qabağında baş verən dünənki təqsim olunmaz haqlardan istintaq qrupunun qəti xəbəri olur. Mən müdafiə naziri təyin olunduqdan sonra ilk dəfə Respublika ərazisində yerləşən keçmiş SSR-nin və sonra isə Rusiya Federasiyası Müdafiə Nazirliyinin tabəçiliyinə keçmiş hərbi hissələrə hissə komandanlığı, hərbi hissə komandanlığı və onların Moskva rəhbərləri ilə danışıqlara başlayıb həmin hərbi hissələrin əmlakının Respublika Müdafiə Nazirliyi üçün verilməsi təşəbbüsünü göstərir. Razılaşma protokollarının layihələrini hazırlayıb Rusiya Federasiyası Müdafiə Nazirliyi rəsmi nümayəndə heyətini qabul edərək və özüm Moskvaya gedərək onların müzakirəsinə başlamışam. Hamıya məlumdur ki, bu danışıqların nəticəli olması bir gün, bir ayın işi deyil. Müharibə isə gedir. Ərazilərimizin müdafiə olunması üçün isə Müdafiə Nazirliyini demək olar ki, heç bir real təminat imkanı yox. O dövlət və hökumət tərəfindən minimum maliyyə təminatından başqa heç bir silah, sursat, zirehli texnika, artilleriya, aviasiya, rabitə və digər zərur avadanlıqlarla təchiz edilmir. Özəm dövlətin heç bir digər dövlətlə hərbi sahədə müqaviləsi olmadığına, silahlı qüvvələrimizin təchizat, təminat məsələsi olmadığından üzrəsilə silahlı qüvvələrimizin təchizat, təminat məsələsi zəruri problem kimi durur. Bu zəruri problemi isə müstəqilliyini yenicə əldə etmiş, çox imkansız ictimai-siyasi, istər daxili, istər də xarici, bu
Qurğanın mərkəzində olan İflis Azərbaycan dövləti qısa müddətdə həll etmək imkanında deyil. Ona görə də həmin dövrlərdə lazımı hərbi əmlakı əldə etmək üçün indi qeyri-qanun hesab edilən bütün yollardan, imkanlardan istifadə edir. İttihamnamənin 25-ci səhifəsində mənim 3 halda təhdə hesabla müvafiq olaraq 3 milyon, 2 milyon və 20 milyon rubl nəqli pul götürüb silah sürsat və digər əbadanlıq almağın haqda cinayət içində istintak zamanı verdiyim ifadə təsdiq edin və həm məbləğin mənimsədiyim iddia edin. Mən 1990-cı ilin mart ayının 25-i və 31-də müvafiq olaraq götürdüyüm 3 milyon və 2 milyon rubl məbləğində silah aldığını və hansı silah sürsatdan ibarət olduğunu ifadəmdə qeyd etmişim. Eyni zamanda göstərmişəm ki, bu əməliyyatın birinci hissəsini, yəni 3 milyon məbləğində aldığım silah sürsatları Gürcüstanda yaşayan bir nəfər Azərbaycanın köməyi ilə həmin şəxs göstərdiyim silahları şəxsdən göstərdiyim silahları Gəncədə qabul edilib pulunun verilməsi üçün bu işi görməyi həmin müddətdə Gəncə Daxili İşlər İdarəsinin rəisi Eldar Həsənovdan xahiş etmişəm. Hətta həmin silah sürsat Gürcüstandan gətirilən vaxt müəyyən qədər mənim Gəncə qonaq evində qoyduğum pul əskişlik etdiyindən Eldar Həsənov özü çatmayan məbləği tapıb ona vermiş, sonra həmin məbləği Eldar Həsənova qaytarmış. Məsələn, nə qədər? Bəli? Nə qədər çatdı? Valla o qədər evə əməliyyatlar aparmışıq ki. İkişində dəqiqdə, çünki bu belə əməliyyatların sayı bəlkə 100-dən. Bir dəfədə daha vacib məsələdən ötürü Eldar Həsənovla Gürcüstana həmin azərbaycanlı şəxsin evinə gedir. Orada bizim millətdən olmayan digər respublikanın rəhbər vəzifəli şəxsi ilə görüşdür. İkinci halda yenə Eldar Həsənovun iştirakı ilə köməyi ilə Zazalı Gəncə yaxınlığında, arsenalından Mi-24 döyüş vertolyotlarında olan NURS reaktiv döyüş qurğusunun da istifadə olunan S-5 və S-8 tipli mərmi raketləri alınıb və alınan raketlər Yevlax aerodromuna və müəyyən hissəsi Yevlax yun zavoduna göndərilib. Sonra gedən döyüşlərdə istifadə edir. Maraqlı cəhət budur ki, istər yazılı, istərsə də şifahi izahatlar zamanı, istintak prosesində mən bu haqda xüsusilə mühüm işlər müstəntiqləri, istintak qurğunun biri rəhbəri, digəri isə üzvü olan Məcid Xasiyyə Rəsul Həsənova demişəm. Həmin dövrdə Respublika Baş Prokurorunun birinci müavini olan Eldar Həsənov, keçmiş Gəncə Daxili İşlər Şöbəsinin rəisi dindirib əsl həqiqəti araşdırmaq əvəzinə bu istedadlı hüquqşünaslar Gəncəyə ezab olunaraq ora Daxili İşlər İdarəsini şəxsən mən tanımadım əməkdaşlarımı dindirmişdən sonra qənaətə gəliblər ki mən tərtər hesabla aldığım bunun məbləği 5 milyon rubl olan pulu mənimsəmişim. İyunun 29-unda 20 milyon məbləğdə götürdüyüm pul və 20 avqust 1990-cı il tarixli prezident göstərişi ilə Nazirlər Kabinetinin sərəncamı ilə Müdafiə Nazirinin müavini Baba Nəzərliyə təhdər hesabı ilə götürdüyü 500 min ABŞ dollarının hansı məqsədlər üçün əsləndiyini deyib, konkret kimlərə verdiyimi açıqlamaqdan imtina etmiş. Eyni zamanda... Kim dedin sən, yoxsa?
Arxasına qulaq asın. Ödəyə bunu verirsən. Yes. Eyni zamanda qeyd etdiyim məbləğləri hansı məqsədlərlə, məqsədlər üçün və nələrə sərf edildiyini həmin dövrdə Ali Baş Komandan Prezident Əbülfəz Elçibəyə hesabat verdiyimi, onun bu məsələnin tamamilə bildiyini qeyd etmişəm. Həmçinin bu məbləğin, məbləğlərin müəyyən hissələrinin hansı məqsədlərlə həsləndiyi haqda indiki spiçi Rəsul Quliyevin, Baş Nazirin Mavini Abbas Abbasovun, keçmiş spiçi İsa Qəmbərin bildiyini qeyd etmişəm. Lakin Rəsul Quliyev İsa Qəmbər sonra kim? Abbas Abbasov. Lakin nədənsə istintaq rəhbərləri onları da dindirib məsələyə aydınlıq gətirmək istəməmişdir. Ona görə də bəzi əsas anlara asqlanmağı zərur hesab edir. Birinci, 15 May 1991 tarixdə Daşkənddə Rusiya Federasiyası Nazirliyin rəhbəri, Müdafiə Nazirliyinin rəhbərliyi ilə 15 May 1992-ci ildə Daşkənddə Rusiya Federasiyası Müdafiə Nazirliyinin rəhbərliyi ilə imzaladığımız razılaşma protokolu və bu protokola müvafiq rəsmi qrafika görə Respublikada yerləşən keçmiş SSR-nin sonra isə Rusiya Federasiyasının tabiçiliyində olan hərbi hissələrin hissələr təkcə əmlaklarının Respublika Müdafiə Nazirliyinin verməklə 1994-cü il avqustun 1-nə kimi çıxmalı idi. Tədricən verməklə ittifaq. Bu proses 25 avqust 1992-ci ildə başa çatdı. İkinci, Daşkənddə Daşkənd müqaviləsinə əsasən 19 may 1992-ci il tarixdən etibarən qeyd etdiyim hərbi hissələr, hissələrin əmlakının Respublika Müdafiə Nazirliyinin təsdiq edilmiş qrafika əsasən verilməyə başlanması prosesi Zaqafqaziya Hərbi Dairəsinin komandanlığı tərəfindən qəsdən saxlanıldı və çox böyük çətinliklərdən sonra iyulun 6-7-sindən başlandı. Həmin dövrdə heç bir hərbi əmlaka malik olmayan və müharibə aparan Müdafiə Nazirliyi üçün bu ləngimənin nə demək olduğunu cümlə ki, geniş açıqlamağa ehtiyac yoxdur. Üçüncü, həmin dövrdə hərbi əmlakı Respublika Silahlı Qüvvələrinə verilməsi üçün rəsmi protokol sənədi olmasına baxmayaraq, 1991-ci ilin avqust-sentyabr aylarından Respublika ərazisində yerləşən hərbi əmlakın onun hüdudlarından kənara aparılması və aparılma imkanı olmayan hərbi əmlakların və stasionar hərbi obyektlərin dağıdılıb viran qoyulması prosesi böyük sürətlə davam edir. Bir neçə konkret misallara diqqətinizi cəlb etmək istəyirəm. 1991-ci ilin oktyabr-noyabr aylarında Respublika Müdafiə Şurasının üzvü olduğum zaman bilavasitə mənim rəhbərliyimlə keçirdiyimiz əməliyyatlarda 100-dən artıq hərbi əmlaklı güclənmiş KAMAZ, ZİL, markalı uzun qoşqulu avtomobillər müsadirə edilərək Laşın, Qubadlıya, Kəlbəcərə, Şuşaya, Təyinatüzə göndərildi. Ələt yaşayış ərazisində yerləşən hava hücumundan müdafiə qüvvələrinə məxsus hərbi hissədə sökülərək Rusiya Federasiyasının Arbatın şəhərinə göndərilməyə cəhd edilən 5 ədəd güç maşınına yüklənmiş həmin dövrün rubl dəyəri ilə yarım milyard rubulluq radiolokator qurulusu Bakı Zeynalov Tağıyev şosesi, iki nasos şosesində tərəfimizdən müsadirə edilib Daxili İşlər Nazirliyinin Biləcəri qəsəbəsində yerləşən anbarına təhvil verildi. Onda orada Yəhyəyev kimi
Ya Yahya ya, diyor. Müsel Yahya ya, değil ya. Müsel Havuzlu Yahya. Yahya Müsel. Mehmet değil. Mehmet Eser Doğum'dan tanışmıyorum. Bizim yerimiz yoktu. Tepil veriyor. Bunlar ne iş değil. Ben onda iş hele o kadar iyi vurdum çünkü buna cevap istiyorum. Yarın bizim sonra dur. 1991. ilme sentyabr oktyabr aylarında Akstafa arasında yerleşen Saloğlu Sürsat Asımalı patlatılarak mehvetti. Ve mülki ahaliye ne kadar maddi ziyan vurdu. Ve 1993. il yanvar-may aylarının müddətində Sangaçal ve Qazanbət arasında yerleşen hərbi hava hücumundan müdafiə qüvvələri məxsus aerodromlarda olan təyyarələr, uçuşu idarə etmə qurğuları, xidmət avtomobilləri, hamısı Respublikadan Rusiya Federasiyası ərazisində daşınmaqla yanaşı, həmin aerodromların bütün stasiyonlar, obyekt və qurğuları dağıdılıb, viranəliyə çevrildi. İndi də gedib onları gözlə görüb, dərk etmək gec deyil. Qeyd. 1992-ci 24 aprel və 12 iyun tarixində müqaviləyə görə bizə verilməsi nəzərdə tutulmayan Zaqafqaziya Hərbi Dairəsi komandanlığının tabəçiliyində olub Gəncə yaxınlığındakı ümumi məbləği 1985-ci ilin pul dəyəri ilə 251 milyard rubldan artıq olan Zazalı aviobomba arsenalının patladılmasına göstərilən cəhdin qarşısı alıb və tərəfimizdən dırnaq arası müsadirə edir. Onu bir de izah edelim. Deməli, 1992-ci 24 aprel və 12 iyun tarixində müqaviləyə görə bizə verilməsi nəzərdə tutulmayan o baza örmət hakimdən edir. O baza strateji baza sayılırdı və Zaqafqaziya Hərbi Dairəsinin tabəçiliyində idi. Və o bazanı bizə vermək müqavilədə və nəzərdə tutulmurdu və verilmir. Əslində o dövrdə strateji əhəmiyyət kəsb eləmirdir. Amma bunu bəhanə qoyurlar ki, biz müharibə aparan tərəf kimi bu boyda güclə arsenalın sahibi olmaq, öbür tərəfin ona görə də onu bizə vermədilər, heç görə. Daha doğrusu vermək istəmir. Hərbi dairəsinin komandanlığının tabəçiliyində olub, Gəncə yaxınlığındakı ümumi məbləği 1985-ci ilin pul dəyəri ilə 251 milyard rubldan artıq olan Zazalı aviobomba arsenalının patladılmasına göstərilən cəhdin qarşısı alınır və tərəfimizdən dırnaq arası müsadirə edir. İndi bu dırnaq arası kimdir? Bəli. Zazalın prosesində qarşısını alanlar kimlər olur? 24-də Sürət Hüseynov. 24-ü apreldə. Sürət Hüseynov. Vahid Musayev. Ondan sonra mən o dövrdə də hazırlıyorum. Bunlar daha yaxşı bir hakimlər olur. Və hərbiçi dəstələr, Duran boydan, sonra yaxın ətrafda olan olur, Yevlaqdan, Qurtuluş bataryonundan iştirak edir. Qeyd edim ki, əgər həmin arsenal patladılsaydı, patlayışdan əmələ gələn 8-10 bal zəlzələ dağıntısının dağıdıcı gücü 100-150 km radius boyunca ərazini əhatə edəcək. Onu bir gün də yoxlamaq çətin deyənlərim, çünki oradan biz rədd edəndən sonra daşındı, çünki o obyekti çox yaxşı bilirdi erməni kəşfiyyatı. Və oranın bircə dənə anbarı dağılıyor ki, atdılar həmin dövrdə, 2024-dünə. Gəldi o dumaqoş şaşqa deyilmək, o üstü bıraxan şaşqalar. Onun anbarına düşdü, onu tez söndürdü, haqlayış verdi. O birilərinə düşsəydi, Gəncə yox, Mincəçöyür platinası göyə qalmasın. 12 iyunda Zaqafqaziya Hərbi Dairəsinin komandanlığının muavini General Aganyanın əmri ilə Təxribat üçün Zazalı ərazisində göndərilən 1024 döyüş vertolyotunun Mus qurğularından açdığı atəş
Nəticəsində tüstü raketləri anbarında yağın baş verdi və xoşbəxtlikdən aviabomba anbarlarına keçməyə imkan verilmədi. Söndürüldü. 24 apreldə isə həmin arsenalın patlatmaq cəhdinə qarşı çıxan əsgərlərdən ikisi ağır güllə yarası aldı. Biri də öldü. Artıq razılaşıb, yenə dırnaq arasında razılaşıb. Həmin arsenalı müsadirə etdikdən sonra Rusiya Federasiyası tabiçiliyində olan hərbi hissə komandirlərindən birinin namuslu hərəkəti həmin ərazidə yaşayan əhalini və ümumiyyətlə bütün Azərbaycanı 100% böyük fəlakətdən qurtardı. Bu həmin əraziyə ağır yükmə avtomobillərinin girməsinin təhlükəsini bizə təcili xəbər verməklə yanaşır. Oraya xüsusi istehkamçı dəstə göndərir. Kimə bizə? Müdafə nazirliyinə. Hərbi rəhbərlərinə. Sizlər burada şəxsən mənə xəbər göndərdi bu dağın General Baba Nəzərinin bilavasitə iştirakı ilə orada titrəməyə qarşı çox həssas, böyük patlayıcı gücə malik 8 ədəd mina çıxarıldı. Və 251 milyard rubl 1985-ci ilin dəyərində. Dəyərində bizim üçün çox zəruri olan strateji sursat arsenalı Respublika Müdafiə Nazirliyinin tabiçiliyinə keçdi. Yəqin ki, inşallah Əmər müəllim, o bəzi video sömkalar var, o prosesi açıq göstərək. Yəni, təqdim edəcək. Bu... Azalın rəzmini var. Deyək, 1990-cı may ayının 20-25-i arasında Storça ərazisində yerləşən hərbi aviasiya eskadriyası 2-3 saat ərzində orada yerləşən 25 ədəd Su-25 təyyarələrini Rusiya Federasiyası ərazisində qaçırmaqla yanaşır. Hərbi aerodromda əsas qurğuları patladaraq böyük yanğın törətdirir. Belə konkret misalların siyasını və coğrafiyasını çox uzatmaq olar. Bütün bunları nəzərinizə çatdırmaqla onu izah etmək istəyirəm ki, razılıq müqaviləsinin təhvil-təslim qrafikinin rəsmi şəkildə təsdiq edilməsi heç də o demək deyildi ki, həmin razılaşmada nəzərdə tutulmuş bütün maddələr böyük məhəbbətlə, vicdanla, namusla və ya hər hansı müqəddəs qanunun alınlığı rəhbər tutularaq həmin hərbi əmlakların bizə verilməsi çox yüksək məsuliyyət hissi və yanaşı məsuliyyət hissi ilə yerinə yetirilirdi. Bunları tələb etməyə bizim də gücümüz və imkanımız var. Çünki biz qula qoruyəndə biz deyirik ki, aparma qurub səni zəlil eləyən Rusiya İmperiyası ilə döş-döşə qurmalıdır. Xeyr, hörmətli dinləyənlər, belə deyil, belə olmayır və bundan sonra da olmayır. Həmin dövrdə Respublika Prezidenti, Ali Baş Komandanı olan Əbülfəz Elçi bəy 1992-ci ilin iyul aylarında Helsinki-də keçirilən adi silahların sayı və saxlanması haqda beynəlxalq konqresdə razılaşma sənədinə imza atmaqla Respublika Silahlı Qüvvələrində T-72, BMP, təyyarə, vertolyot hərbi döyüş məmulatlarının razılaşma sənədində göstərilən saya Respublikanın rəayət edəcəyinə zəmanət verir. Bu razılaşma sənədinə əsasən mən tank və BMP məmulatları hər biri 220 ədəd. Təyyarə Tank hansılardır, hansı tank? Tank T-70. Tank T-72 də ola bilər. T-80 də ola bilər. T-55 də ola bilər. Mənim maraqlanan həmin məsələrdir. Bəli. 80-də qədər. Bir dəqiqə yox. Burada sualım mən qırdım ki, yəni biz 220 ədəd tank saxlaya bilərik bütün silahlı qüvvələrimizdə. Bura prezidentin qvardiyasını daxil. Bula sərhəd qoşunları da daxil. Və
Bura daxili daxili işlər nazirinin qüvvələridir. Yəni bütün respublika silahlı qüvvələrində 220 ədəd tank texnikası ola bilər. Bəs bəli. 220 ədəd BMP ola bilər. Bu müqavə etsiniz. Bəli, Vesingidə adi silahların saxlanılması üçün. Bəli. 220 BMP. 100-ə yaxın hərbi nəqliyyat təyyarəsi. Sonra 50 ədədə də yaxın vertolyot, döyüş vertolyotu və döyüş bu razılaşma sənədinə əsasən biz əsas edilməli götürmüşük o dövrdə silahlanmalı olan T-72 markalıqdandır. Qabul eləmişik, onda silahlanmalı bu da vardır. Onun başqası yoxdur. Vardır bir iki dənə T-55 sat, biz onu hesabdan silinmişdik, götürüb təmir edib, bir iki yedi işlətmişik, bir üç şişədə olubdur, bir xanlarda vardır. Əsasən T-72 olur. Bəli, bəli, T-72 olur. T-72 olur. Yox, yox, bizdə heç T-72 olur, mən bilən indi deyil. Yox. Bu razılaşma sənədinə əsasən 220 ədəd T-72 və müəyyən edilmişdir, bunları dedim. Bütün bunların müqabilində T-72 220-yə qarşı 286 ədəd. Onların neçəsi sağ, neçəsi nasıl sağ? Onların deməli neçəsi sağ, neçəsi əksəriyyətli deməli siz nədədir? Onlar hamısı sazdır. Sadəcə olaraq uzun müddət konservasiyada qaldıqları üçün onları istifadəyə yararlı şəkildə gətirmək. Hərbiçi bilər ki, deməli o rezerv ehtiyatda olan texnika keçirilir konservasiya. Akkumulyatoru çıxarılır. Tamam, İndi 286 ədəd. 220 BMP-yə qarşı 499 ədəd qabul edilir. Həmin müqaviləyə əsasən T-72-dən artıq qabul etdiyimiz 66 ədəd, BMP-dən 279 ədəd məmulatlar beynəlxalq komissiyanın iştirakı ilə ya məhv edilməli, ya da Rusiya Federasiyası ərazisində göndərilməli. Qeyd edim ki, həmin dövrdə an məmulatının dünya bazarında birinin qiyməti, yəni T-72-nin dünya bazarında birinin qiyməti 1 milyon 200 min dollardır, ABŞ dollardır. BMP-nin birinin qiyməti isə 600 min, yəni 800 min dollardır. Çünki BMP 1 var, BMP 2 var. Amma BMP 3-də var, BMP 3-də bizdə bir dənə idi, o da bizim üçün işləydi, ondan da tədris üçün istifadə olunurdu, yəni o döyüş və s. Əsasən 1-2. 1-2. Elə qarşıq. Bəli, bir də vardı ki, indi o dəqiq məmurludu. 2 çoxdur. 2 çoxdur, çünki onun silahlarını... O qədərdir, deyərəm. A məmurlatı, dünya bazarı qiymət bu, dedi, amış olar. C məmurlatı faktiki 84 ədəd qabul etsək də, daha doğrusu təyarəni qabul etsək də, rəsmi olaraq 41 ədəd qeydilər. 43 ədədin hesabı salmadı. Deyəcəm niyə? B məmurlatı isə müəyyən sayıdə qabul etsək də, rəsmi olaraq göstərmək. Biz, hörmətli açıq, bu müharibə var. Deməli, bu hərbi texnika və istərsədə aviasiya həm işlənib sınadan çıxırdı, həm də atəş vaxtı vurulurdu sınadan çıxırdı. Biz bunların sabahdan üçün artığımız olan müharibə apardığımız üçün alıb yenisini, əgər dövlətin imkanı olur, müqavilə əsasında alasıysa da, onda bizim həmin Helsinki müqaviləsini pozmadığımız göstərdi ki, hələ biz o lazım olan saya çatmamışıq. Ona görə də biz bunları ala bilərik. O məqsədlə, onlar faktiki variantla qabul edilir, amma onu belə yaratıcı üçün məlumat verilmir ki, bu bizim almaq imkanımız olsun, gətirmək imkanımız olsun. 5. 1993-cü ilin iyun-iyul aylarında Respublika şimalında ictimai siyasi vəziyyət Dağıstanda olan Sadval millətçi şamilist təşkilatlarının apardığı təxribatla əlaqədar son dərəcə kəskinləşmişdir. Həmin dövrdə
hələ Respublika Müdafiə Nazirliyinin tabiçiliyinə qəbul edilə bilmədiyini, Qusar Motor Atıcı Polkunu Sadlov Təşkilatının əlinə keçməsi təhlükəsi realdır. Ona görə ki, orada Sadvalın başında o dövrdə General Qəhrəmanov dururdu. Həmin hərbiçilərlə çox yaxşı əlaqəsi vardı və o proses də hazırlanmışdı. Gecənin birində həmin motor atıcı top götürüləcək olardı. Bu isə Respublikanın şimalında ikinci qaynar nöqtənin əmələ gəlməsi idi. Ona görə də Prezident Ali Başkomandan Əbülfəz Elçibəy, Ali Sovetin sədri İsa Qəmbər mənə nəyin bahasına olursa olsun, həmin Qusar Motor Atıcı Polkunun tezliklə Müdafiə Nazirliyinin tabiçiliyinə keçirilməsi, əsas silah, sursat və texnikanın qeyd edilən regionun ərazisindən əlavə gərginlik yaratmadan çıxarılması tapşırığını verilir. Bu, həmin dövrdə o qədər də sadə həll olunan məsələ deyil. Ona görə ki, təsdiq edilən qrafika əsasən, həmin POK 1993-cü ilin axırlarında, 94-cü ilin əvvəllərində çıxmaq planlaşdırılır. Qrafikdir, bu olmaz, rəhbərliklə razılaşmaq lazımdır. Olur. Belə çox həddindən artıq əngəl törədən proseslər var. Özü də ki, istər Rusiya Federasiyası baş qərargahında, istərsə də Zaqafqaziya hərbi dairəsinin komandanının mavini, general orqanının və bir çoxları böyük təsiri var. Bu mümkün deyil hər şey. Bu və digər zəruri məsələlər heç bir artıq gərginlik yaradılmadan çox çətinliklə də olsa vaxtında və ikisi səmin. Biz həmin polku da görürük. İndi deyirlər ki, biziz, indi bu qapalıdır. Əmər məlum, belə şeylər var, dövlət qayıt edir. Onun üzrə mübarizətdə dayanan hissəsini, altta görünməyən hissəsi təmin edir. Mən hələ həbsdən çox-çox qalam. Hələ bu istindarda başlayanda ki, mənə şayələr başladı, rəhim yedi, rəhim dağıtdı, rəhim qubaqdan verdi, rəhim maçını verdi. Təbirim, getdi oradan üzrə, mən bizim hörmətli Milli Təhlükəsizlik Nazirinə rəsmi məktub yazdım ki, bunu Heydər Əliyevə göndər. Oxusun, bunlar istintak materialı deyil. Əgər hesab eləyərsə, mən razıyam, Allahım olsun, keçin o bir otağa bir tapadır edilir, mən güldüyünə mütlu vururum. Çünki mən xanım. Amma bunu sabah bizim dövlətimiz yaşayacaq, mən dönüb gedəcək. Heydər Əliyev dönüb gedəcək. Amma dövlətimiz yaşayacaq. Biz dövlət kimi nüfuzdan düşür. Bunların heç birini, heç bir dövlət, heç bir ölkə tərəfindən heç vaxt açıqlanmır. Açıqlanmır, bu məhkəmə materialı deyil. Müdafiə Naziri kimi mənim xəyanətim üzrə çıxırsa, 7 nəfər, 10 nəfər müdafiə şurası var, gəlir, çıxadır, ondan sonra hərbi tribunal var. O hərbi tribunal sənə dönəm, gətir, yolunu yoxmuş, 2 ilədə saxqını iddiam edirlər. Sonra dövlətin torpağın yarısı gedirdi, 2 ilədə iddiam gedirdi. Ona görə bu şeylərin belə açıqlanması, sabah bizi gələn yolların hamısını bağlayacaq. Hamısını bağlayacaq. Bu Aldı Respublika. Respublikada. Respublikada yerləşən keçmiş. Yəni paşa. Deyirəm ki, sabah kənə onunla gedir o qeyva evlərində. Sabah kənə rəhəmlə olduğu üçün, bulduğu üçün bir ev kev başlayır. Hər bir sənə qalma ki, sınav oldu yani. O olur dedim ki, məsul. Mən ona yutmalandım. O cümlədə ondur. Görün, nəyə sabah kənə olur sesini qiymət verəcək. O olur ki, yer bu olur. Mən bunu nənə bu şeyləri yazmıram. Oğurluq kimi eləyəndə, oğurluq da oğurluq kimi qiymət verəcək. Biz o da sınav olur, gördük. Biz o alsaqda kinə mən o sınav olurum. Amma indi görün, nəyə sabah kənə. Mən hər haqda tutasını dağıyam. Hesab edirəm ki, bu mənə borcumdur çatdırma. Tarifimiz kimsə bilməli. Respublikada yerləşən keçmiş SS silahlı qüvvələrinin əmlakının Azərbaycan Müdafiə Nazirliyi tabiçiliyinə verilməsi prosesi çox çətin, ləng, qeyd etdiyim və etmədiyim bir çox mürəkkəb hadisələrin baş verdiyi şəraitdə gedir. Ancaq bütün bunlara baxmayaraq, hansı yollarla olursa olsun,
yeni yaranmakta olan silahlı qüvvələri, zəruri silah, sürsər, texnika, artilleriya, rabitə və s. digər avadanlıqlarla təmin edib ərazilərimizin müdafiə olunması üçün vacib təxirə salınmaq işləri görməliyik. Qeyd etdiyim kimi, cinayət işinin materiallarında Müdafiə Nazirliyi dövlət və hökumət tərəfindən həmin müddətdə maliyyə təminatından başqa heç bir digər hərbi texnika və avadanlıqla təmin olunmasını təsdiq edən sənəd yoxdur. Və həqiqətən də deyil. Ona görə Müdafiə Nazirliyinin ayrı-ayrı vəzifəli şəxslərinə nəqd pul vermək yolu ilə zəruri ehtiyac duyduğumuz hərbi avadanlığın alınması üçün səlahiyyət verən qərarına belə bir əmr verilmiş ki, Müdafiə Nazirliyinin bu müavinələri tərtər hesablanmalı etdilər və gedib nəqdir bundan lazımlı şeylər alıb gətirirlər. Nə vaxt olub bu? 92-ci ilin haradasa növbət aprel ayında bu vaxtda. Bu yol ilə düşdüyümüz böhranlı vəziyyətimizi xeyli normallaşdırdıq. Bu yarım Mamedov vaxtında olur, yoxsa? Mən belə bir şey anlamadım. Həmin dövrdə, çünki o dövrdə başlamışdır Allah'a. Bu vəziyyətimizi həmin dövrdə nə pul vermə yolu ilə əldə etdiyimiz silah, sursaq, texnik ilə ərazimizi xeyli hissəsini düşən torpağından taxtalıqdan azad edir. Lakin bu məqbul hesab edilməyən müxtəlif qərəzli məqsədlərlə təşkil edilmiş yoxlamalar və nəhayət hüquq mühafizə orqanlarının, daha doğrusu Respublika Prokurorluğunun istintaq orqanının istintaq qızlar arasında tədqiqatı nəticəsində gördüyünüz tədbirlər cinayət hesab edilir. Ona görə də cinayət işində olan material, sənət və faktların bir neçəsini nəzərinizə çatdırmağı zərur edir. Cinayət işinin 47-ci cildinin 49-62-ci səhifəsində Dövlət Yoxlama Komissiyasının yoxlama aktı daxil edir. Aktın tərtibatından yoxlama komissiyasının nəticəsi bir də üzr istəyirəm ona əlavə edilsin. 43-cü cilddə Dövlət Komissiyasının prezidentə yazdığı arayışdır. Mən onları da gətirdim, arayışı yazanlar, xahiş verəcəm ki, dəvət edəsi gətsinlər. Onlar alıb mavirməli idi onlar. Başnazir, başnazirin mavini, hörmətli bəylər, hörmətli demokratlar, hörmətli partokratlar, qular verməli idi. Akt tədqiqatının yoxlama komissiyasının nəticəsi olaraq yazdığı arayışla tanış olarkən belə nəticəyə gəlirsək ki, Esteri davandan sonra Respublika ərazisində yerləşən keçmiş Esteriyə məxsus hərbi hissələr bizə, yəni Müdafiə Nazirliyinə yüksək sivil qaydada böyük hörmət və məhəbbət və təqib verildiyi halda Nazirliyin rəhbərləri səhlənkarlıq edərək bu məhəbbəti, bu hörmət ehtiramı dərk etməyərək şəxsi mənafi məqsədləri güdmüş, etinasızlığa yol vermişlər. Həm də bu təhvil təslim prosesi Respublikada sülh, əmin-amanlıq və Respublika dövlət, hökumət orqanlarının tam normal fəaliyyətini göstərdiyi şəraiti getmişdir. Bu aktı tərtib edən, ona imza atanlar, heç olmasa yazdıqları arayış üçün görəsən vicdanları qarşısında bir az da olsa xəcələ çəkirlər. Həmin dövrdə mövcud şərait və vəziyyət haqqında yazımın əvvəllərində kifayət qədər faktlara istinad edərək konkret mülahizələri qeyd etmişəm. İndi isə cinayət işinin bəzi cildlərində olan algı aktlarının təzahür etdirdiyi real faktları müqayisəli şəkildə nəzərinizə çatdırmaq istəyirəm. Həmin aktların bir neçəsini müqayisə üçün araşdıraq. Cinayət işinin 46-cı cildinin 12-ci səhifəsində olan algı aktında ümumi sayı 70.520 ədəd olan
döyüş məmulatının alınmasına 82.720 rubl nəqd pul xərclənir. Həmin məmulatın dünya bazarında qiyməti 33.849 ABŞ dolları. Əgər 1 dolları 200 rubla bərabər götürsək, həmin dövrdə 450 rubl idi dolları. Bütün hesablamalarında mən 1 dolları 200 rubldan hesablayacağım. Çox təəssüf ki, bu istintak orqanının işi idi. Bunu eləmdik. Amma mən oturub bunların hamısını hesablamışam. İndi bu cədvəllərdə sizə təqdim edirəm. Bu algı zamanı qiymət fərqi, daha doğrusu maliyyə baxımından büdcəyə verilən xeyir 6.687.200 rubl olmuş. Qiymətlərdə fərq. Biz aldığımız da dünya bazarı qiymətidir. Biz vermişik. Deməli 6.687.200 rubl olmuşdur. Yenə də 46-cı cildin 28-ci səhifəsində olan algı aktına əsasən 810 ədəd miqdarda alınmış döyüş məmulatı. Mən burada hamısının məmulatı yazıram. O aktda hamısının adı var. Sizdə məlum burada adları təkrar olunmaz. Məmulatına 20.250 rubl nəqdi pul verilmişdir. Bu algı zamanı mövcud məmulatın bazar qiymətindən fərqi əgər onun hər hansı dövlətdən almaq imkanımız olsaydı. Çünki onu ala bilirik, deyib bazar qiymətində. O imkan da bizdə yox. Bizim xeyrimizə 8.079.750 rubl olmuşdur. Ancaq qiymətdə fərq. Nə qədər pul vermişdik, amma bu qədər də o fərq. 46-cı cildin səhifə 36-cında olan algı aktına əsası 200.000 rubl nəqd pul verilərək aldığımız döyüş məmulatının qiyməti 75.000 ABŞ dolları olmuşdur. Yenə də həmin nisbətdən dolların, rubla nisbətini, yəni 1 dolların 200 rubla nisbətini götürdüyündə qiymət fərqi xeyrimizə 13.800.000 rubl olmuşdur. 46-cı cildin 50-ci səhifəsindəki algı aktında cəmisi 880.000 rubl verilərək alınmış türlü miqdarda müxtəlif döyüş məmulatının qiyməti 233.499 dollar. Həmin algıda fərq 45.803.800 rubl olmuş. Deməli, cəmisi bunlara biz vermişik 880.000 rubl. Bu aldıqlarımız var. Həmin o ki, bizdə demirlər, pərdər hesabına nağdı pul götürmüşük. Aydın məsələn, büdcədən götürmüşük. Orada işlə var ki, 467.000 rublu nağdı pul verib silah sürsət almışım. Bax, həmin o puldan alınan ki, mallar var, mən ondan seçmə yolunu götürmüşəm, hamısının çalmadım. Ona görə ki, hamısının dünya bazar qiymətini mən bilmirim. Məndə olan sənədə görə, 92-ci ildəki qiymətinə görə mən bunları hesablamışam. Çoxu da həmin şeylərin məndə olan o dollar qiymətinin olanda o məmulatların adı orada yox. İndeks ora düz gəlir. Ona görə də mən bunları hesablamam. Yəni, mən bunların heç birini havadan ya da oturub fikirləşib özümdən eləməmişim. Hamısını var, amma bunu heç olmasa xalqın qarşısında qeyrətli namusu olub Həsən olur. Ki, mən millətimin taleyini şeydir. Qismət olub bundan sonra Həsən olun, yığdığı rüşvətləri çıxaracaq o ki, bu işləri qıracaq. 46-cı cildin 97-ci səhifəsində olan algı aktında göstərilir ki, iki ədəd və xahiş edir. İki ədəd hərbi döyüş məmulatının hər biri, hər birinə 500.000 rubl verilmişdir. Cəmi 1.000 rubl sərf edilmişdir. Halbuki bu məmulatların birinin qiyməti 3.000.000 dollar. Bu algı əməliyyatı zamanı qiymət fərqi bizim xeyrimizə 1 milyard
199 milyon rubl olmuş. Qeyd edim ki, bu məmulatlar Respublika ərazisindən deyil, kənardan gətirilir. Həmin yolla, yenə kənardan yəni, gətirilən bir ədəd döyüş məmulatı cilt 46, səhifə 113. Alqı aktına əsasən 7 milyon rubl xərclənmişdir. Bu alver zamanı bizim xeyrimizə qiymət fərqi 593 milyon rubl olmuşdur. Cilt 46, səhifə 130. Buna olan alqı aktına göstərilən hərbi məmulatlara 10 milyon rubl sərf edilmişdir. Bu alver zamanı bizim xeyrimizə qiymət fərqi 3 milyar 990 milyon rubl olmuşdur. Həmər bəndə, bu heç bir anekdot deyil. Doğrudan adama fantastik cəhət çəkir. Özündən oyun çıxar. Belə şey ola bilməz. Amma bunlar hamısı olur. Hamısını da ispat edəcək. Gəlsinlər, bunlar nə tər vicdanı gəlib bu şeylər gözünü başlıqlar alınma gələn yəni. Özü də həmin dövrün mən xahiş edirəm, spesifikasını nəzərə alasınız. Respublikada hamı hakimiyyət dalğasıdır. İndiki universitetin rektoru, o hörmətli hüquqşünas, Uveysal, Murtuz Ərəcəv, əlində Heydər Əliyevin şəkil, bu cəhz. Hacı Əbdülün əlində Ayaz Mütəllib olmuş şəkil. Bizimkilərin də əlində Əlfəz Elçin bəyin şəkil. İndi gəl bu vurha burada, özü də Respublikada hərci məclisdir, gecə gündüzdə buradan çıxardırlar hərci. Gecə gündüz nəinki çıxardırlar, çıxardı bilmədiklərini dərbədə anlaqılır. Viran qurur. Yaxşı, bəs sən də xalqın oğulsan, mən cinayətimdən qaçmıram. Amma heç olmazsa bunun vicdanımla bir bax, da qalır. Həmin alqı axtında 46, səhvə 130. Orada ikinci mənim. Alınan digər hərbi məmulata 24 milyon rubl xərclənmişdir. Bu alqı zamanı bizim xeyrimizə qiymət fərqi 1 milyar 896 milyon rubl məbləğində olmuşdur. Cilt 46, səhvə 138. Alqı aktına əsasən alınmış hərbi məmulatlara cəmisi 10 milyon 320 min rubl xərclənmişdir. Bu halda bizim xeyrimizə ümumi qiymət fərqi rubllar 1 milyar 584 milyon 240 min olmuşdur. Cilt 46 səhifə 173. Və olan alqı aktına əsasən kənardan Respublikamıza gətirilən hərbi məmulata 8 milyon rubl xərclənmişdir. Bu əməliyyatda əldə olunan qiymət fərqi bizim xeyrimizə 1 milyar 692 milyon rubl olmuşdur. Bunların hamısı 92-ci ildə olan. Sən nazir işləyəndir orada. Bəli, sağ salamam. Cid 46, səhifə 269-272-də küllü miqdarda müxtəlif adlarda həmin dövrdə silahlı qüvvələrimiz üçün zəruri olan ümumiyyətlə alınan hərbi məmulatların hər bir eyni dərəcədə zəruridir və onların həddən ziyadə ehtiyacımız var. Hərbi məmulatlara cəmisi 7,5 milyon rubl xərclənərək şimdi onu deməli həmin epizodda cəmisi 13 adda hərbi məmulat alın. Respublikadan kənar 13 adda. Bu 13 adda hərbi məmulata birlikdə, hamısını birlikdə verilib 7 milyon 500 milyon. Həmin burada olan 13 adda məmulatdan 5-ini qiyməti məncə olub hesablamışam. 5-inin ki, bu 7 milyon 500 minlə 5-inə xərclənibdir 3 milyon 680 milyon. Bunun müqabilində biz Respublika büdcəsinə mənfəət gəlibdir 585 milyon 850 min rubl. Deməli, o 7 milyon 500 minin ancaq 3 milyon 680 mininə aldığımız 5 adda hərbi məmulatda elədiyimiz qənaət Respublika xeyrinə olub 585 milyon 850 min rubl.
cinayet işinin 46. cildinde daxil edilen bazı algı aktlarının təzahür olduğu nəqli pul verme yoluyla elde edilen qeyd etdiyim deməli, hindiyə kimi sizə ki, izahat verdim. Bu 467 milyon ki, biz tərkən hesabından pul xarşlamışıq. Oradan 69 milyon 802 min 720, 770 milyon hissəsində aldığımız məmulatlar. Yəni 467 algı aktlarından mən bu qədər üzr istəyirəm, bu seçmə yoluyla listə sadaladığımız aldığımız məmulatlara verilib 69 milyon 802 min 770 milyon vəsait xərclənmişdir. Həmin sərf edilən maliyyə vəsaiti hesabına əldə olunmuş hərbi döyüş məmulatlarında Respublika xeyrinə qiymət fərqi 12 milyar 361 milyon 104 min 950 rubl olmuşdur. Xatırladım ki, mən müdafiə naziri olduğum dövrdə nəqd pul vasitəsi vəsaiti verməklə alınan cinayət işinə daxil edilmiş algı aktlarında ki, ümumi məbləğ 467 milyon rubl təşkil edir. Mən sizə təqdim etdiyim algı aktlarında göstərilən maliyyə vəsaiti 467 milyon rublun 15% qədərini təşkil edir. Yəni 69 milyon bu 467 milyon mən də orada kalkulyatorda gətirmişəm. Bunlar hamısını kalkulyatorla hesablamışam. Çoxdan da öz peşəmi işlətmirdim. Bir balacandan da istifadə etmişəm. Yəni 467 milyon rubl 4-də 1-i qədər xərclənib və xərclənən məbləğə alınan hərbi döyüş ləvazimatı həmin dövrdə onların mövcud bazar qiymətindən onları bazarda açıq satmış olmuş olsaydı fərqi 175 dəfə aşağı olmuş. Bütün bu hesablama və mübahisələri cinayət şimdi olan istintaq rəhbərləri tərəfindən qanunlu hesab edilmiş algı aktlarına əsasən aparmışam. Yadınıza salıram ki, həmin dövrdə 1 ABŞ dollarının ən aşağı qiyməti 450 rubl, yuxarı qiyməti isə 1 rubl-ə dək olmuş. Lakin mən bütün hesablamaları 1 dollar 200 rubl nisbətində qəbul etmişəm. Baxmayaraq ki, bütün bu qeyd etdiyim və qeyd etmədiyim əməliyyatlar mənim müdafiə naziri kimi fəaliyyət göstərdiyim dövrdə və bilavasitə rəhbərliyimlə həyata keçirilir. Müharibə aparaq və heç bir maddi texniki bazaya malik olmayan dövlət üçün indi qeyri-qanunlu hesab edilən bu əməliyyatlar nəticəsində əldə edilmiş küllü miqdarda hərbi döyüş məmulatlarının hansı zərurə əhəmiyyət kəsb etdiyini izah etməyə ehtiyac duymuram. Lakin Respublika prokurorluğunun çox dırnaq arası müdürük, dırnaq arası alı cənab, dırnaq arası ədalətli, dırnaq arası yüksək, peşəkar rəhbəri vətəndaş Əli Ömərov. Mən burada təsisəm oraya. İstintaq qrupunun rəhbəri, rəhbər və üzvləri olan Məcid Qasir, Rəsul Həsənov, Əla Həzər qanunları rəhbər tutaraq, çox haqlı və yerində irad tutub deyə bilərlər ki, bu əməliyyatlar bilavasitə torpağını, xalqını sevən, öz işinə vicdan və məsuliyyətlə yanaşan bir qrup namuslu insanlar tərəfindən həyata keçirilmişdir. Bunun müqabilində isə Müdafiə Naziri Nazirliyinin başında duran Rəhim Qazir 3 halda təhtər hesabla götürdüyü 25 milyon rublu və 500 min ABŞ dollarını General Baba nəzərinin əlindən alaraq xalqın, vətənin belə ağır vəziyyətində mənimsəyərək şəxsi məqsədləri üçün təsvəyib. Dövlət malını talan etməklə ağır cinayət törətmişdir. Güclü fakt və təksib olunmaz məntiqdir. Elə bu baxımdan istintaq aparan peşəkarlar özləri tərəfindən cinayət işinə daxil etdikləri material və sənədləri təksib edərək yuxarıda qeyd etdiyim nəticəyə gəlmişlər. İstintaq qrupunun və onun rəhbərlərinin gəldikləri bu dırnaq arası ədalətli nəticəyə cinayət işində olan sənədlərlə cavab verir. Cinayət işinin 47-ci cildinin daxil edilmiş dövlət komissiyası tərəfindən müdafiə nazirliyinin yoxlanmasının nəticələri haqda 09-03-93-cü il tarixli aktın
12-ci 13-cü səhifələrinin Hərbi Hava Qüvvələri İdarəsinə aid olan hissəsində qeyd edilir. İdarə qeydiyyatında olan digər bir ədəd MiG-25 PU, 4 ədəd MiG-25, 1 ədəd Su-24, 11 ədəd Su-24 MR, 1 ədəd Su-25, 2 ədəd İl-76 MD, MDB-nin silahlı qüvvələrində qaçırılarkən tutulub saxlanılmışdır. İl-29 təyyarələri və 115 növrəli hərbi hissələrə təbir verilmədən atılıb qalmış 1 ədəd Su-134 A3 məmulatı digər dövlətin ərazisindən gətirilmişdir. Birinci, hələ olan heç bir xəbəri yoxdur ki, təlim təslim nə idi? Ki, hərəsi bir şeyin cibində qoyub aparır. Hətta o elektronlu bəzi hissələr var idi. Onu tutaşqı ilə kəsib cibində qoyub aparır. Bu müdafiə nazirliyi bizi orada götürəndə ki, olan müdafiə nazirliyi. Orada hesablama mərkəzi. Hesablama mərkəzində olan maşınların hissələrini götürüb aparır. Təhvil verilir. Amma mən onu kim təhvil verir? Azərbaycanın hansı gücündən, hansı qudrətindən qorxuldu ki, Rusiya bunlara təhvil vermək istəyir. Birinci, dövlət və hökumət strukturunda ötibər vəzifələr sahibi olan dövlət komissiyasının üzvləri Müdafiə Nazirliyinə qüsur tutaraq qeyd edirlər ki, hərbi məmulatları təhvil verilmədən 115 nömrəli hərbi hissənin ərazisində atılıb qalmışdır. Bu, hörmətli və səlahiyyətli komissiya üzvləri nə üçün Ali Sovetin 9 oktyabr 1991-ci qərarının cilt 1 səhifə 128-də olan qərarının onlara, yəni Nazirlər Kabinetinin qarşısına qoyduğu tapşırıqları yerinə yetirməyərək, həmin dövrdə gecə-gündüz Respublikanın ərazisində, Rusiya Federasiyası ərazisində daşınması mümkün olmayan hərbi məmulat və əvadanlıqları təhvil alaraq Azərbaycan Müdafiə Nazirinin sərəncamında verilməsi üçün heç bir fəaliyyət göstərməməsinin üstündə sükutla keçirilir. Müdafiə Nazirliyi alıb tapıb gətirən təşkilat deyil. Müdafiə Nazirliyinə gətirib verə bilər, Müdafiə Nazirliyinə verə bilər, Müdafiə Nazirliyinə tələb edənlər ki, təşkillər özdə. Ənvər Məlim, mən bilmirəm, o istintaq müstəndiqlərin başı hardır. Müdafiə Nazirliyi müharibə aparan təşkilat deyil. Müharibəni aparır dövlət, dövlət müdafiə komitəsi. Orada müharibənin strategiyası hazırlar. O, tapşırıq kimi belli Müdafiə Nazirliyinə, baş qərargaha taktiki variantlar hazırlanır. Müzakirə olunur, ondan sonra qərar çıxarılır. Bunlar nə təşkil sosial təminat naziri elə pensiyasları təmin eləmədir. O prinsiplə, o ideoloji ilə bunlar gedirlər ki, müdafiə nazirini müharibə aparmalıdır Ermənistanla. Ermənistanın arxasında duran o bir dövlətlə, o bir dövlət. Bax ki, məntiqdir maşallah. Amma prokuraturanın prokuroru Nazir Quliyev birinci davanına tüpürüb gəlir, 11-də ifadə verir. 11-də hələ Tursuzda müharibə gedir. Yaxşı məncidir, oğlum. Biri də onu... Bilirsiniz, yox, yeri gələndə adam üzr istəyirəm, qadrına görə. Ondan əvvəlki prokuror ümumiyyətlə qaçmışdı, çıxaraq. Yanvarın əvvəlindən çıxdı oradan. Ay yarımdan, bir ay 20 gündən sonra nazir gəldi, Quliyev. O da elə 8-də davanda tüpürüb elə gəlib çatıb prokurorluğa başlayıb ifadə verdi. Ay Allah yapmasın, bəs. Sən nə eləməliyik? Qaçanları sən də saxlamalıyıq. Sən də məsuliyyət sınıq edin. Oturdu müzakirə yəni. Baş. İkinci, qeyd olunur ki, mən daha burada A, B, B, Q, D deyib məlumatları MDB hərbi hissələri tərəfindən, yəni bu samanlıqlar hərbi hissələr qaçırılmağa cəhd edilərkən saxlanılmışdır. Doğrudan da bu qaçırılmaq cəhdini qarşısına almaq bu qədər adi və sadə bir işlikmişlər. Bəs onda nə üçün? Çıxalçay, Sangaçal, Qaz Məmməd və digər hərbi obyektlər dağılıb orada olan hərbi döyüş məmulatları və avadanlıqlarını qaçırılarkən dövlət və hökumətin bu vətənpərvər qeyrətli vəzifə sahibləri bilavasitə öz vəzifə borclarını yerinə yetirərək onların qarşısını alıb Respublikada saxlamaq üçün cəhd etmədilər.
aktda qeyd edilən ümumi məbləği 155 milyon həmən bu indiki saydığım əvvəl məlum ki MiG-25 təyyarələr çıxarılacaqdır isə 155 milyon dollar həmin təyyarələrin ümumi qiymətinin 50%. Çünki onlar təzə olmadı onlar. Mən onların resurslarından çıxıb 50% qiymətə götürmüşəm. MiG-25 EU, MiG-25 elə belə 1 ədəd Su-24 11 ədəd Su-24 MP hərbi döyüş məmulatları bir qrup qeyrətli oğullarla şəxsi sinəmi premium tübələrində sökəyərək mən saxladım. Sonra isə razılaşma protokolunda Azərbaycan müdafiə nazirliyinə verilməsi nəzərdə tutulmayan həmin hərbi məmulatları mənsub olduğu hərbi hissənin digər hissəsi mexanizm qurğuları ilə birlikdə həmin mexanizm qurğuları ümumi sayı 400 nəfərdir yerdə idarə edilmək. Respublika Müdafiə Nazirliyinin tabiliyinə keçilməsi üçün şəxsən mənim fəaliyyətim nəticəsində bundan arası razılıq əldə edir. Həmin ki, bu dənlərdə olan aerodromu vardır, o da fotoqrafını bizə verir. Mən çatana qədər 3 təyyarə orada, 16 dənə vertolyot üçün getmişdir. O dövrdə hörmətli Əli Ömərov nəqliyyat prokuroru idi Gəncədə, onun hörmətli müavini Xanlar Vəliyev də Şəmkirdə prokuror müavini. Qulaqlarının dilindən aparıb gedirdi. Rizid mənbər mənim bu adam yandı deyib, mənim davalı bir kişi durur, mənə iddiam eləsə, nə olar ki? Kişinin davalı. Bunlar hamısı hərəsi qaçıb bir yerə girir. Onda Eldar Həsənov orada döyür, Gəncədən çıxarmışdı. Ona görə onlardan burada döyür, Eldar Həsənov onda deyəcəm. Ondan sonra Gəncədə hərbi vertolyotların mühədilən, təmirləyən zavod. Həmin vertolyotların təmirləyən zavodu da əmlakın çıxarılması nəzərə alınmışdı, saxladı onu. Biz də indi yazıb iddiamı olmaz, o Qabil Məmmədov. Daxili İşlər Nazirinin, onda şöbə idarə rəisi idi, hələ birinci mabim döyüldü. Mənə zənglədilərin əvvəl deyirlər ki, sizin göstəricinizlə iki vaqon paçemlik girdi. Dedim, mənə zənglədə başını aradı, nədir? Həmin də. Dedim, bunlar bir saat paçemlik, o reduktorlar var, vetaliyotlar. Sonra onu Allah hamd olsun, biz əlimizdə çıraq, cibimizdə də qızıl pul olsa tapamayacaq. Sonradan məlum oldu ki, həmin şeyin aradan çıxarılması üçün hörmətli Əla Həzrət prokurorumuz indi ki, Əli Ömərov göstərir. Rusiyaya daşımsın da? Yox, daha bu Rusiyanın nə çatır var? Allah adamın başına daş qalar, vicdana bak. Dedim, ha, parın qoyun yerine. Nə deyim indi? Onda Əli Ömərov nə iş, komissiya mərkəzi? Yox, rahatsız. Yox, nəqliyyat prokuroru. Hazır olun ki, komissiya ilə işi yox. Yox, o komissiya ilə işi yox. Komissiya ilə cəsarət, cəsarət var. Dördüncü, hatta qeyd edilir ki, ki hərbi məmulatı qaçırlar üçün saxlanılmışdır. J məmulatı isə başqa dövlət tərəfindən hazırlıq edilmişdir. Q məmulatı o vaxtda Respublika ərazisində yerləşən keçmiş SSR-i hərbi birləşmələrinin əmlakına daxil olması haqda hər hansı rəsmi sənəd və bu əmlakın bizim ərazimizdə olan hər hansı hərbi hissəyə aid olması haqqında bir şahid ifadəsi varmı? O məmulatı əməl, ümumiyyətlə Azərbaycanda yerləşən hərbi hissələri o əmlakı kimi, yəni inventarında 10 il gələşir. 10 ilə şey nətər burdan qaçırılarca saxlanmaq. Belə bir məmulat Respublikada yerləşən keçmiş hissələri hərbi hissələrində olmayır. Necə olur ki, Respublika ərazisində yerləşən keçmiş hissələrin hərbi hissələrinin əmlakı gecə gündüz Respublikadan daşındığı halda digər Respublikadan Müdafiə Nazirliyinə məmulat verir. Özdəki Venus Petrio, bir dənə yazıq olur. Bu nətər olan şeydir. Yəni, bunları açıb millətə deyək, sonra da bizim başımıza bir oyun gəlsin. Xatırlanıram ki, Respublikaya gətirilib, Respublika ərazisində həbs edilən dırnaq arası. Sonra isə onun
bizə verilməsi üçün ümumi yenə dırnaqarası razılıq əldə edilən qeyb və şey məmulatlarının birlikdə qiyməti 110 milyon ABŞ dolları dəyərində. Həmin məmulatların respublika mülkiyyəti olması üçün onun büdcəsindən istər hesaba köçürmək, istərsiz rəng hesabına bir qara köprü maliyyə vəsaiti sərf edilmək. Bunu istindakda olanda da izah edəcək. Babala bir gelin bak, bu haber üzərində. Onun da videosu var, onu da gətirəcəm ki, nə tələ aparırlar, hansı yollarla saxlanırlar, onun nə tələ aparırlar. Bu, bizə heç birinin verilməsini nəzərdə tutulmur. Özü də həmin o gördüyüm qeyməmulat ilə bu saat qəşək bu qazanımları. Özü də var özü, Allah hamd olsun, hər üç sıxı yaddan. O vaxt axıra yaxın mən çıxandan sonra bir iki dənə qeyrətsiz bəy onunla Dubai'dan mebel gətirdi. Çünki heç bir girəmdir. Hindi də ki, kommunistlər, qadasını alırım. Tap-batap, onun resursu qutanandan sonra bircə dənəsinin olduğu hər iki, hələ mən çıxacaqda 52 milyon rubl idi. Danışmışdır ki, 4 dənə mühərrik gətirir. Həmin o Naxçıvanın qışının blokada baxdığında ancaq Naxçıvanın olmasa, şəxsi fəaliyyətin nəticəsində əvvəldən bizə verilməsi qazılaşma müqaviləsində nəzərdə tutulmayan hərbi məmulatlarımız həmin dövrdə ərazimizdə birləşən MDB hərbi birləşmələri əmlakına daxil olmayan məmulatların dünya bazarının onun qiymətinin 50% 275.7 milyon ABŞ dolları məmulatlar. Bunlar hansı ki, heç biri bizdə yoxdur. Yəni, ki, ay deyirlər ki, rəhim bu saat təhvil verdi, sən nazirlə, yoxdur. Altıncı, cild 50 səhifə 188-189-da olan AOB aqdında diqqət edir. Həmin dövrdə yenə aqda əsasən hərbi döyüş məmulatı 1993-cünün yanvar ayında alınır. Həmin dövrdə Respublika ərazisində yerləşən keçmiş SSRİ hərbi hissələrinin əmlakı qəbul edilmiş və əmlakı qəbul edilmədiyimiz heç bir hissə qalmamış. Göstərilən aqdlar hər birində dəyəri 500 min ABŞ dolları olan hərbi məmulat 18 ədəd Müdafiə Nazirliyi tərəfindən haqqı nəqli pul vermə yolu ilə ödənilməsi şərti ilə 99 milyon rubla alınır. Deməli, 18 dənəsi, biri 500 milyon dolları, 9 milyon Amerika dolları qiymətində olan 18 məmulatı danışırıq 99 milyon rubla. Və şərtləşib razılaşdığımız məbləğin cəmisi 20 milyon rublunu verərək hərbi məmulatları Müdafiə Nazirliyi Silahlar İdarəsi tərəfindən qəbul edir. Lakin alqı aqdına onun arxasında məmulatın faktiki 18 ədədinin qəbul nariyadı əlavə edilməsinə baxmayaraq 79 milyon rubl pul verilməyib dövlət büdcəsində saxlandığına görə komissiya üzvləri imza etmirlər. İraq tuturlar ki, biz dövlətin xeyrinə hansı xeyirxahlar tərəfindənsə bağışlanan 79 milyon rubl məmulatı sahibinə verdikdən sonra onlar imza edir. Prokuratura bunların nə təhər girişibdirsə, 79 milyon burada Respublika büdcəsində qalır. 99 milyona dağışmışam, Amerikada fırıldaq gəlmişəm, 20 milyon vermişəm, 79 milyonu qalırdı Respublikada. Əhmədin, Rəhmin, Məhmədin cibində yox, Respublikanın büdcəsində. Yəni, 9 milyon dollar məbləğində olan məmulata cəmisi verilmişdi 20 milyon rubl. Amma nariyyat da var ki, o krikodnoy nariyyat deyirlər də, onun var. Onun başqa bu şəxsi qabunu deyil. Amma alqa haqqında qol seçmirlər ki, kişilərin apan 79 milyon rublunu verir. Sonra biz qol seçmirlər. Cild 50 səhifə 175-178-ci alqa haqqı olmadan Müdafiə Nazirliyi Silahlar İdarəsi tərəfindən keçmiş İttifaq Respublikalarının birindən alınıb mədaxil olunan hərbi döyüş məmulatlarının tarixçəsi haqqda qısa məlumatı dinləmək də bu işin xeyri olar. O dövrdə ki, niyə bunu gedib orada ümumiyyətlə çox olasın silah kimi nəzərə almışlar, artıq Gəncə məsələləri cəlbinləşmişdir. Komissiyanın cəsarəti çatıb gedib Gəncədəki ikinci korpusa girə bilmir.
Ona görə də orada olan bəzi şeyləri qeyd edəmir. Həmin məlumatlar alınması ərəfəsində alqı-satqı müqaviləsinin bağlanması mərasimində iştirak etmək üçün mən xahiş edirəm indi. Əmər bəli, bura çox qəşək diqqətliyik. İndi bir dənəsini biz rəsmi qayrı ilə alırız. İki məlumat. Alqı-satqı müqaviləsinin bağlanması mərasimində iştirak etmək üçün o vaxt Neftayırma Zavodunun direktoru, indi isə Ağlı Sovetin sədri olan Rəsul Quliyevdən xahiş edir. Ona görə ki, həmin məmulatların alınması üçün 9 milyard məbləğində maliyyə vəsaitinin müəyyən hissəsini nəqli pulla, rubulla, qalan hissəsini isə neft yanacaq məhsulları ödəmək nəzərdə tutulur. Həmin alqı-satqı müqaviləsində Müdafiə Nazirliyində iştirak etməli olan şəxslərin dünya bazarında neft, yanacaq məhsullarının qiymətini bilməmələrini nəzərə alaraq Quliyevdən bu işə bir mütəxəssis kimi iştirak etməsini xahiş edir. Və Quliyev məmnuniyyətlə öz peşəkar mütəxəssis köməyini bizdən əsirgəmədir. Müqavilə bağlanılan kimi çox zəruri ehtiyacımız olan hərbi döyüş məmulatı Müdafiə Nazirliyi tərəfindən qabul edilir. Hələ bu müqavilə verilməmişdir. Müqavilə razılaşmasına əsasən nəzərdə tutulmuş 9 milyard rubul məbləğindən 300 milyon rubul nəqdi pul və 1,4 milyard rubul dəyərində neft yanacaq məhsulları verilir. Həmin Respublikanın bəzi rəhbərləri ilə olan şəxsi münasibətimizdən istifadə edərək 7,3 milyard məbləği verilir və Respublikanın xeyrini onun büdcəsində qalır. Bunların müqavilədəsində 500 min dolları da verilir. 25 milyon rubul da verilir. 10 dəfə, 100 dəfə, 500 dəfə artır. Müdafiə Naziri işlədiyi 11 ay müddətində gördüyüm işlərdə cinayət işində olan materiallara əsasən çox şiş epizodların nəzərinizə çatmışdır. Həmin istinad etdiyim faktlarda bilavasitə şəxsi fəaliyyətinin nəticəsində 290 milyon ABŞ dolları məbləğində əldə edilən hərbi döyüş məmulatları və avadanlıqları bu məmulatların avadanlıqlarının ümumi dəyərinin 50% qədər. Yəni, 290 milyon dolar hansı deyil ki, bu burdaydı, kənardan özümüzün planlaması gətirib ya bizə verilməsi nəzərdə tutulmur. Onların ümumi qiymətinin 50% 290 milyon dolar. Hələ mən burada çox şeyi nəzərə almıram. Əvvəl mənim, onu qismət olaraq mən hesab edirəm ki, prokurorlar, sizin heyət, onda mən çox şey yazdım. Həmin dövrdə Respublika, daha doğrusu, haqlara istinad edərək göstərdiyim 290 milyon ABŞ dolları Nazir İşləriyim 11 ay müddətində Müdafiə Nazirliyi, onun silahlı qüvvələrini təmir etmək üçün silah, sursat, artilleriya, aviasiya, hərbi dəniz qüvvəsi, rabitə və digər maddi texniki bazaların yaradılması üçün real əldə etdiyimiz hərbi məmulatların, avadanlıqların ən çox şişirilmiş halda 10%-dən çox deyil. Bu həqiqətdir, bu faktdır. Cinayət işinin materiallarına daxil edilən sənədlər və şahid ifadələri istintaq qrupu tərəfindən tədqiq edilməyib, analiz yox. Təbii çıxarılan nəticə də əsr reallara əks etdirə bilməz. Ekspert rəyi alınması məsələyə bilinməyir. Bu qədərsən alqı-satqı aqlı var. O bunu niyə ekspert rəyi var? Gəlmişsə, indi deyən iki halda hörməti səhvdir. İki halda biz mövcud qiymətdən sursatı və yaxud da silahı məlumun iki halda daha almış. İstintaq qrupunun mənə iddiam kimi verdiyi mənimsədiyim şəxsi məqsədlərlə, mənimsədiyim də şəxsi məqsədlərlə əksiddin arasında. Məqsədlər üçün istifadə etdiyim 25 milyon rubul, 500 milyon ABŞ dolları, həcmində maliyyə vəsaiti cinayət işində olan istinad etdiyim sənədlərdə göstərilən hərbi məmulatlarının avadanlıqların bizə verilməsi razılaşma müqavilələrinə görə nəzərdə tutulmayan, əldə edilməsi zamanı gözə görülməyən, İqamətlərdə izahlı xərclərə sərf edilir.
Ya bu haftada prezident Ağız Başkomandan Əmirvəz Elçi bəyə tərəfindən hesabat kimi məruzə edilir. Bəzi maliyyə əməliyyatlarının keçirilməsində isə həmin dövrdə Ağız Sovetin sədri olmuş isə Qəmbə, Baş Nazir Mavin Abbas Abbasov, İki Spiker Rəsul Quliyev və Vahid Əhmədovun məlumatları var. Kimlərin kimləri? Vahid Əhmədov burada əlavədir. Vahid Əhmədov olsa şahid düşdürüləcək. Hə, nə yaxşı. Doğrudan mı milyonlarla dollar qiyməti olan hərbi döyüş məmulatının bizə verən şəxslər həmin məmulatların hansı qiymətə olduğunu, nə kimi əhəmiyyət kəsb etdiklərini dərk etmirlər və ya onların müstəqil Azərbaycan dövlətindən qorxaraq, ya da ki, ona olan döyüş məhəbbətlərinin təzahürü kimi bütün bunları bizə peşkəş edirlər. Bəlkə bütün bunların səbəblərini istər prezidentin 23.93.93 deyil, tarixli sələmcamı ilə Müdafiə Nazirini yoxlayan dırnaqarası möhtərəm komissiyanın sədri və ya istintaq qurumunun rəhbərləri gəlib izah edirlər. Dövlət komissiyasının tutduğu qərəzkarlıq mövqeyi onun gözlərini elə bağlayıb ki, hətta bilavasitə Müdafiə Nazirinin əmri ilə Nazirliyin müvafiq idarələri tərəfindən 1992-ci il avqust-dekabr və 1993-cü ilin yanvar-fevral ərəfələrində yoxlama aparılır Müdafiə Nazirliyi tərəfindən aşkar edilən 10 milyon quruldan artıq maliyyə yiyincisinin və komissiyanın tərəfindən tapılıb üzə çıxarıldığı, onların yazdığı arayışda qeyd edilir. Biz yoxlamışıq, biz tapmışıq, hərbi prokuratoraya biz göndərmişik, gəzdirlər ki, bunu biz bilmişik. Halbuki, həmin yoxlama sənədləri mənim tərəfimdən birbaşa prokurorluq orqanlarına göndərilərək onlar haqqında cinayət işin başlanması tələb edilmişdir. Həmin dövrdə Respublika siyasi rəhbərliyində yüksək vəzifə tutmuş, tutmuş bəzi ləyaqətsiz şəxslərin yaranmaqda olan Müdafiə Nazirliyi onun rəhbərliyinə qarşı apardıqları təxribat kampaniyasının nəticəsində Müdafiə Nazirliyi onun silahlı qüvvələrinə ağır zərbələr vurur. Elə ki, dövlət xalqının qayrıqsına böyük ehtiyac hiss edən, yanışında əvvəl müharibəyə cəlb edən Müdafiə Nazirliyi onun silahlı qüvvələrində həmin şəxsləri xalq arasında ona qarşı aparılan şərt dövlət kampaniyasına məruz qalır, gördüyü işlər faktdan ciddiyyətini və faktdan illər boyu xalq illər boyu həsrətində olduğunu doğma ordusuna anadan doğulan andan nifrət hissi başlamağa başlayır. Bu Azərbaycan dövlətçiliyinə, onun bünövrəsinə öz xainlərimizin əli ilə vurulan ən ağır xəyanət zərbəsidir. Daha doğrusu, anadan yenicə doğulmuş qız uşağına bənzəyən Müdafiə Nazirliyinin silahlı qüvvələrinə ata, ana, oğul, qardaş tərəfindən fahişə davranmasıdır. Qeyd edim ki, mənə ittiham kimi verilən 25 milyon rubl, 500 milyon ABŞ dolları birlikdə bir T-72 tankının dünya bazarında qiymətinin 50% deyil, ondan da aşağıdır. Xatırlatmaq istəyirəm ki, mən Müdafiə Naziri işləmişəm, Mədəniyyət Naziri yox. Ona görə də Respublikaya gətirdiyim hər hansı döyüş məmulatını, nadir incəsənət əsəri və ya çox qiymətli musiqi aləti kimi hər yerdə reklam edib, onunla övünməyə, reyting və ya siyasi xal yığmağa xatirinə, ondan istifadə etməyə mənim onunla bir Müdafiə Nazirliyi, bir Müdafiə Naziri kimi mənim mənəvi haqqım yoxdur. İstər dövlət komissiyası, istərsə də prokurorluq orqanları, qərəzli mövqeyi onların öz gözlərində tirib qoyub, başqalarının kirpiyində qıl axtarmasına adamı dəhşətə gətirir. Müdafiə Nazirliyinin rəhbərliyinin həmin dövrdə Respublikaya, xalqımıza onun üçün çox zəruri olan 100 milyardlarla dəyəri olan maddi əmlakın daşınmaqdan, dağıtılıb, məhv edilməkdən mühafizə edilərək təhvil verilməsi təsdiq edən kifayət qədərində faktlar, sənədlər var. Və bu dediklərin hələ indi də istənilən nüfuzlu, vicdanlı, ədalətli komissiya qarşısında ispat etməyə, sübuda yetirməyə hazıram. Lakin bütün bunlara baxmayaraq, bir maraqlı və çox açıq
təzadlı bir faktı nəzərinizə çatdırmalı, istintaq orqanların həyatsızcasına tutulub qərəzli mövqeyi qeyd etmək istəyir. İstintaq orqanı Müdafiə Nazirliyinə Prezidentin göstərişi ilə Nazirlər Kabinetinin sərəncamı ilə xüsusi məqsədlər üçün verilmiş 1,5 milyon ABŞ dollarının baba nəzərli tərəfindən mənimsənilməsinə qəsd edilməsini iddia edir. Təhikdan verir. Kimsə Xalq Dövləti malını qəsd edir, onu şəxsi mənafiə naminə mənimsəmək cəhdinə qarşı prokurorluq orqanlarının tutduğu barışmaz mövqeyi ancaq rəğbət varmışlardır. Həmin məbləğin 08.01.93-cü il tarixində rəsmi qəbzlə alıb və aldığı şəkildə, yəni bank planbası, bağlamanın forması pozulmadan, bir senti də dəyişdirilmədən necə alınıbsa o cür. İki ay öz şəxsi seyfində saxlayan baba nəzərli öz təkidi ilə, həmin valyuta ilə keçirilməsi nəzərdə tutulan əməliyyatın baş tutulmasına görə, həmin məbləğin komissiyanın iştirakı ilə edib Milli Banka verilməsini tələb edib. Nazirliyin Maliyyə İdarəsinin əməkdaşlarının bu işdə iştirak etməsini icazə verməyən Respublika Prokurorluğu müstəqdiqləri 1,5 milyon ABŞ dollarını General Baba nəzərindən rəsmi qəbul edib, həmin məbləği bank bombaların pozulmadığını, daha doğrusu onun 2 ay əvvəl aldığı formada və məbləğdə qəbul etdiklərini aqda qeyd edərək Baba nəzərliyə aktiv sürətini verir. 1,5 milyon ABŞ dollarını həmin gün, həmin saat aparıb Milli Banka təhvil vermək qərarına gəlirlər. Yenə də bu əməliyyatı Müdafiə Nazirinin Maliyyə İdarəsinin işlərinə etibar etməyərək özləri sona çatdırmağa qərar alırlar. Nazirlikdən banka aparılmalı olan 1,5 milyon ABŞ dolları hansı səbəbdənsə 1-2 saatlik Respublika Prokurorluğunun tırnaqarası qonağı olmalıdır. 1-2 saat müddətində Respublika Prokurorluğunda qonaq qalan 1,5 milyon ABŞ dolları prokurorluğun heç vaxt haram tikə yeməyə adət etməmiş. Bəzi əməkdaşlarından xəcalət keçirək, 1000 dollar məbləğində öz çəkisini və qiymətini itirir. 2 saatdan sonra 1 milyon 499 min məbləğində ABŞ dolları Respublika Prokurorluğunun xalq malına göz dikənlərə amansız və barışmaz mübarizə aparan bu dırnaqarası vicdanlı müstəqdiqləri tərəfindən Milli Banka təhvil verir. Respublika Prokurorluğu rəhbərliyi də buna çox təbii, adi hal kimi qəbul edib, bu günə qədər də dırnaqarası kişi kimi susurlar. Bir də ki, 1000 ABŞ dollarına ötürü oğurluğa, rüşvətxorluğa, ələyirliyə qarşı gecə dündüz mübarizə aparan prokurorluğun xatirinə dəymək, əlahəzrət qanunları təhqir etmək kimi bir şeydir. Bütün bu deyilənləri nəzərə alaraq mənə 88 prim maddəsində verilən iddiamın qərəzli, qeyri-hüquqi, qeyri-qanunu ədavətsiz hesab edərək şiddət edir. Deməli, 88 ilə birinci maddəsi üzrə sənə iddiam olunan epizod üzrə deməli, ifadəni tam verir. Yani bir dənə əlavə veriləsi, deyiləsi, sözün qalmır. Deməli, 1992-ci il mart ayının 17-sində 1993-cü il fevral ayının 20-sinə qədər Azərbaycan Respublikası Müdafiə Naziri vəzifəsində işləmişəm. Müdafiə Naziri kimi sizin üzərinizə hansı səlahiyyət vəzifələr düşür? Müdafiə Naziri kimi o dövrdə Azərbaycan Respublikasının ali qanun verici orqanı Müdafiə Naziri səlahiyyət və vəzifələrini müəyyən edən heç bir konkret qanun, qərar çıxarmamışdır. Sadəcə olaraq, ümumi şəkildə bəzi fərman və yaxud qərarlarda deyir ki, keçmiş SSR-nin bəzi qanunları, qərarları qüvvədə saxlanır. O da qanun qəbul olunub? Qanun qəbul olunub, bəli. Həmin qanunda, əgər azıb baxsanız, orada konkretlik yoxdur. Mən orada belə qəbul edir. Bu barədə Azərbaycan Respublikasının qanunluq olmasına baxmayaraq, sizin fikrinizcə, sizin baxışınız, dünya baxışınız, və işlərə bilə fikrinizcə, deməli, orada konkretlik yox, olmamışdır. Və sonrakı dövrdə olan təlimatlar və əsasnamələr, qanunlar
SSR'in deməli keçmiş qanunları olub, həmin qanunlardan da istifadə olunub. Qismən istifadə olunub. Qismən istifadə olunub. İndi orada müdafiə naziri kimi, sizin səlahiyyət dairəniz nədən ibarətdir? Müdafiə naziri kimi mənim səlahiyyət dairəm ondan ibarətdir ki, dövlət tərəfindən müdafiə nazirliyinə verilən silah, sürsat, avadanlığı qabul edib, eyni zamanda Azərbaycan tarixində heç bir təcrübəyə malik olmayan müdafiə nazirliyi sistemini, onun silahlı qüvvələrini, həm strukturunu, həm silahlı qüvvələrin növlərini yaradıb, eyni zamanda döyüş gedən rayonlarda müdafiə sistemlərini yaratmaqdan ötürü əməli addımlar atıb. Bu vəzifənin hansı nöqtəsindən gəlmişsiniz? Bu vəzifənin nöqtəsindən gəlmişim. Birinci, mənim ən çox sindaqəm, istər-istəməz o, bu işə aid olmayan izahada keçirik biz. Yox, keçmək. Sadəcə olaraq, həmin dövrdə... Söhbət silahdan gedir. Ona görə də həmin dövrdə ümumiyyətlə, mən deyəndə, müdafiə nazirliyi sistemi kimi formalaşmış, heç olmasa minimum formada sistem yoxdur. Müdafiə Nazirliyinin binası tam dövrdə, o dövrdə əvvəl mən gələnə qədər Dzerzinski klubunda yerləşmişdi bir hissəsi. Ondan sonra o indiki yerləşdiyi yerin bir hissəsinin də bir bina, ancaq 5 mərtəbəli bina boşaldılıb verildi. Eyni zamanda orada olan MDB, artıq MDB-yə daxil tabi olmuş silahlı qüvvələrinin digər komandarlıqları ilə birlikdə. Çox məhdud bir dairədə ki, ordunun həm də müdafiə nazirliyinin strukturun yaradılması. Strukturun yaradılması üçün isə bu təkcə müdafiə nazirliyinin öz işi deyil. Strukturun, strategiyasının, sonra doktorina, hərbi doktorinanın o dövrdə heç biri yoxdur. Hansı prinsiplərlə ordu yaradılması? Bu da işlərin hazırlanmamışdır. Həmin dövrdə yeganə məqsəd nə yolundan olursa olsun, silah sürsat əldə edib, hələ ki, ilk münafiəni təşkil edir. Və eyni zamanda strukturu işləyib adıqa. Sonra müdafiə nazirinin, silahlı qüvvələrinin, nizam intizamının müəyyən formaya, yəni istənilən formaya salınması üçün ona əhəmiyyətli olan organlara yaratılması. Hərbi prokurorluq olması, aydın, ərzəyib, bu da aydın, burada söhbət nədən gəlir? Yoxdur, mən deyək ki, müdafiə naziri üçün sizin vəzifəniz müxtəlif ölkələrdə, müxtəlif yerlərdə, müxtəlif ünvanlardan silah almaqla məşğuldur, yoxsa başqa sahədir? Və ümumiyyətlə, bu silah almaq məsələsini sizin üzərinizə hansı məsələlərə məsələyiniz qoyulub və bu barədə hansı əsistanlar olun və davamlı təlimat olun, sərək edə bilərsiniz? Bu məsələ, qətiyyəm, mən üzərinizə heç bir tərəfdən qoyulmayıb, heç bir elə bir nə sərəncam, nə qərar qoyulmayıb. Sadəcə o, müdafiə naziri kimi mən gəldim. 2-3 gündən oxladım, mən müdafiə nazirliyinin həmin günə qədər ki, deyir ki, könüllü batalyonları hərbi nömrə verir, saxlayır, yəni hərbiləşdirir. Ondan sonra onun strukturuna daxil olan kəşfiyyat, əsr kəşfiyyat idarələrinin yaradılması, kəşfiyyat ümumiyyətlə fevralın alaqsa ortalarında 3-4 nəfərin rollarını yaratmışdır. Bundan sonra da müdafiə naziri yaranıbdır, xalqın da psixologiyası olur. Müharibə gedir, hamı nəyisə müdafiə nazirliyindən istəyir. Çünki bu vaxtdan gəliləcək bizim rayonu müdafiə olunmalıdır. Qazaxdan gəliləcək bizim rayonu müdafiə olunmalıdır. Şəhid ailələr gəlir ki, mənim uşağım hanı? Yaralılar gəlir ki, mənim dəcməlidir. Amma bunların yox, aydın deyil. Yox, aydın deyil. Söhbət silaha tərəfdir. O bir hissələr məşqdir. Aydındır. Silahın da alınması üçün biz əgər aparırıqsa, siz çox yaxşı bilirsiniz ki, mən gələndə dövlət iflicim. Ayaz Mütəllib o getmişdi. Ayaz Yaqub Məmmədov gəlmişdi, gələndən bir həftə sonra seçki qərarını qabullədi və bu da başladı, hər kəsin işini var. Sadəcə olaraq, indi müdafiə naziri cüsündə oturub silah-sürsatı qatmaq lazımdır.
nə olur olsun senin buradan aldığın siyasi təşkilat verir, siyasi oyunların için yoktur. Neyin bahası olur olsun, Allah vəssalam. İndi bu silahı ki deyirsiniz ki, almaq, üzərinizə qoyulmasa da sizin işlə məşğul bunun, bu silahları gətirir. İndi də mən demirəm, hansı kategori silah lazımdır, hansı almışsınız. Məsələn, o zorla, daha zorla, hansı silahı istifadə olmalısınız, hansı silahları olmalısınız. Bu arada mən sual verirəm, söhbət gedirlər konkret o, nə qədər ki, o mənimsəmədir, mənimsəmədir. Mən bu silahları, bu silahları istifadə edəyəm, qüvvə var idi, yox idi. Və silahları almışsınız, gətmişsiniz, topa şəkildir. Silahı almaq təkcə şərt deyil, bu silahın istifadə olunması şərt. İndi siz o gətirdiyiniz silahlar, orada işlər, sistemlər var, cədvəllər var, hansı yerlərə döyüşdü, qatlar, səhərlər, hansı. Deməsən, bu alınan silahlar ki, bu silahlar üçün bu və s. yəni bu məsələsi. Sizə qədər nə qayda qurulmuş, biz sizdən sonra hansı qayda qurulmuş. Dəlam, mənə qədər bu silah süsusunun məsəsidir. Bu, hesab alınması və hazır. Mənə qədər, ümumiyyətlə, bu proses ne olar ki, getdi. Çox az, 2-3 dənə ona qədər alqı aktı olur, qapı buçuk aktı olur. Bunun cilməyindən danışırsa. Bu, deməli, əvvələr gəlir... Bu, iki yerdən gəlir. Bir xalqdan, bir dövlət. Bir dövlətdən. Dövlətdən ilə, bax, mənək, şundakın artı bir təyir olmuşdu, fərmanla, prezident fərman təyir olmuşdu, onun konkret büdcəsi yoxdur. Sadəcə olaraq sifariş üzrə ki, tələbnamə yazdırlar ki, filan qədər pul lazımdır. Bir maliyyə idarə, maliyyə nazirliyinlə icazə alırlar, ondan sonra başqa gedin o pulu götürür. Heç bir hesab usul hələ formaya salınmamışdır. Sizə gəlir? Bəli. Sizdə nə tələb oldu? Mən gələndən sonra o maliyyə idarəsinin rəisi, sonra da rəhmətli Bədri qərar edə zəng elədi. Şimdi adam gönderim, burada bir neyse bir kaydasına sağlar. Ondan sonra her taraftan, hatta o vaxt elə bir vəziyyət idi ki, kim geldi ki, kran geyində silahlar, bir de ged onu tap getir al. Bunu verir, al. Çünkü öyle orada Allah kulağına nəzər yetirir, gördü ne için müdafiə nazirliyi, kənar adamlarında orada, özellikle Löşən Cavadov bizim Zeynep nazirliyin işçisi döyüldü, o da kömək edildi, başkası da kömək edildi. Bu bazanı bazanın yaradılmasını ancaq. Siz deyirsiniz ki, döyüşən əskərlərimiz vardır, o bu silahlar alınır. Ümumiyyətlə, bu müdafiə nazirinin yaradılması bir problemidir, özdə perspektiv problemidir. Təkcə o demək deyil ki, mən 10 dənə əskərim var, 10 dənə də silahım olmalı. Xeyr. Maddi texniki baza yaradılmalıdır, çünki müdafiə nazirliyi müvəqqəti bir struktur kimi yox, müstəqil dövlətin ayrılmaz bir hissəsi olan struktur kimi yaradılır. Və ona görə də o dövlətə həm müharibənin getməsi ilə əlaqədər, həm də silahlı qüvvələrin yaranması ilə əlaqədər olaraq biz sayə müsbət silah almırıq, yəni döyüşə qüvvələr.